Nadir kişinin evindeki əşyaları kim sındırır? Heç də görmürəm. Ancaq görürəm, qırılır, tökülür. Mistik varlıqlar yoxsa... Yuxun ki, gecə yarı biz yatanda dən bozuna boğulub ölə bilər. Şok. Az sonra sən axtarıram da. Hamını salamlayıram, gözəl bir gün diləyirəm mənim canıma, Könül xanım olmaqla hamıya. Xoş gördük. Necədir gününüz? İkram müəllim. Siz olmayanda mən çox darıxıram. Mən çox istəyirəm də sizi. Seva xanım. Qarşılıqlı. Seva xanım. Salamlayım. Yemək yox, o qədər yemək içməkdən danışdım ki, daim mənə yeməyə də çağırır. Yox, o gözlənilir. Vaha vaxt desəniz. Neynim, o qədər mənə çox yemək yedi, bir günün içində 5 kilo kökərdim, daim yedim. Yaxşı görək, bizi bir abir eləmək, yiyəndir göyə bizi. Aysunum, canım mənim, gözüm mənim, Aysun, dünən sən bütün hər kəsi göz yaşına boğulmuşsan, bilirsən? Hər kəs sənin üçün ağlayıbdır. Hər kəs. Küçəyə çıxa bilmədim. Bugün səhər mənim görüşlərim vardı. O görüşdə hər kəs səndən danışırdı. Gəl bura. Gəl. Gəl görüm bura. Niyə çıxdın sən? Gəl görüm. Gəl otur burada görüm. Mikrofon burada var. Sən dünən niyə çıxdın? Dünən efirdən niyə çıxdın? Bəxtanlara dözə bilmədim. Mən heç kim başa düşə bilmirdən əl çəkdiyimi. Musiqinin səsini azaldın lütfən. Nə dedin Aysun? Heç kəs mənimdən əl çəkdiyimi bilmir. Mən bilirəm. Hamımız da sənə inanırıq. Sənin nə çəkdiyini də bilirik. Sən hər kəsi o ailə ilə birmi ölçürsən canım? Elə bilirsən ki, hamı onlar kimi düşünür. Sən buradaydın, mənim yanımdaydın. O cür qaçmaq, o cür... Bəlkə nə isə demək istəyirdin, onu deyə bilmədin. O səni boğdu, Aysun. Bir dənə mənə uzaq dursunlar. Mən bir daha o əzabları verməsinlər. Yalandan danışmasınlar. Axı, mənim gələcəyim var. Yalan danışmasınlar. Axı, mənim gələcəyim var. Yəni, sən deyirsən ki, birdən gəlib məni təkrar götürərlər, hə? Bəl. Mən heç vaxt getmirəm. Heç vaxt? İki dünya birləşə heç vaxt getmirəm. Çünki mən çəkdilərim özümə daha bəsdir. Dünən gecə öz qabağıma bir məqsəd qoydum. Heç kimsəyə görə ağlamayacam bunun sonu. Çünki kimə görə ağlayacam, mənə imtina yazan bir insana görə ağlayacam. Söz vermişəm özümə. Heç o birisi valideynim də, bioloji valideynlərim də isminə lazım deyil. Sadəcə axtarıb tapmaq istəyirəm ki, ona görə ki, məni niyə atdılar, nə günahım vardı. Mənim kimi qızlar bu bəlkədə, uşaqlar bu dünyada çox da atılmış. Onların bəs nə günahları var, biz yazıq deyilik. Bizim çəkdiklərimiz bilsəz, nə çəkirik, gecə yatanda, gündüz duranda nələr fikirləşirik. Axı, biz də öz anamızı istəyirik, öz valideynlərimizi görmək istəyirik.
Çox xahiş edirəm analar, nə olar bu balalarını atmayın. Çox xahiş edirəm sizdən, nə olar. Mən də heç atmamışam, nə də atan da deyiləm. Ölənə qədər mənim yanımda olacaqlar bu uşaqlar. Nə olar xahiş edirəm sizdən, imkan daxili, kim imkanı varsa kömək eləyin, çox xahiş edirəm. Amma bu balaları atmayın heç vaxt. Bu sözlər o şəxsindir ki, o xanımındır ki, o uşaq evində böyüyübdür. Bilirsiniz, Sevinc uşaq evində böyüyüb. Sevinc Aysunu çox gözəl anlayır. Aysunun hisslərini, anasızlığını, onun o qapılara dikili gözlərini. Gözləyirdin ananı, deyilmi Sevinc? Əlbəttə ki, gözləyirdim. Bayramlarda? Bayramlarda gözləyirdim ki, anam gəlsin, aparsın mənə evə. Amma yox, elə həmiş orada qalırdım. Gözüm yol çəkirdi, ancaq gözlərim yol çəkirdi. Gözəl bir payıması var, atılmışlar. Atılmışlar. Bu hissləri o uşaq evində baş verən o məsələlərin hamısını o çox gözəl, çox gözəl İlahi dərəcədə qələmə alıbdır. O bir yerdə deyir ki, küçənin bu tayı körpələr evi, o tayı qozalar sığınacağı. İnsan möhtac olur başqalarına, bir ömrün ilk çağı, bir də son çağı. Sevinc, dünən burada ÖGEY, Nə inirsən bu uşağı, dedi Əjdər müəllim, çox böyük səsküyə də səbəb oldu. Mən o məsələyə toxunacam. Nəsə deyirdin? Yaxşı, qoy, mən qonaqları təqdim edeyim onda. Sonra davam edək oradan, qaldığımız yerdən. Deməli, həmkarım Rövşən Rəsulov, Kulturoloq Aydınxan Əbilov, tez-tez gəl, Aydınxan, xahiş edirəm. Və mənim çox sevdiyim bir insan, Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil İkram Abdullayev. Tüm məhkəmələri dağıdır da. Digər bir vəkilimiz, deməli, Azərbaycan Vəkillər Kollegiyasının üzvü Tahir Əli Rzayev. O da dağıdır, əlbəttə ki. Bütün işləri odur. Narınça Psixologiya Mərkəzinin rəhbəri klinik psixolog Narınç Rüstəmova. İki, mənim çox sevdiyim xanım gələcək bura, iki doktorumuz gələcək. Regionun ən böyük sonsuzluq mərkəzinin rəhbəri Aytən Səfərova bir az sonra bizimlə birlikdə olacaq və Sibris Anti-Aging mərkəzinin doktoru, bizim ürəyimiz, Azərbaycanın nömrə bir dietoloqu Şafa Yadigarova. Bir az qıskandım, İkram müəllim onun bir az paxıllığım tutdu. Adətən biz öyrəşmişik axı paxıllıq çəkmək, bu paxıllıqsız mümkün deyil də. Rəng, gör necə gözəl giyinib, rəngli. Mənim istədiyim kimi, mən də X-Lady yenə də mənə rəngli paltarlar göndərmədiyi üçün baykot eləyib qara paltarlarını geyimirəm. Londondan mənim üçün mətanət... Yox, yox, bunu o göndərmir, onlar göndərmir. Yəni, deyirəm ki, bunu haradan kim göndəribsə... Bunu Londondan, mənim rəfiqəm, canım, ürəyim, London Shoppers'ın sahibəsi Mətanət xanım... Öpürəm onu, o göndərir. Mən də bəlkə bir 8 dəfə giymişəm. Çıxartma sənə. Yox, 8 dəfə giymişəm. Nə deyirsiniz, gecə də gündüz səfınları qalın. Ay, sizin ikram mənim. Çox təşəkkür edirəm. Neyinim, qaralar ahiyyətlə mən rəng, al əlvan, enerji alıram onların. Gözəl görünsün, hər tərəfimiz gözəlliyi olsun. Çirkin heç bir şey olmasın ətrafımızda. Şal da yaraşır da, yəni bu zor deyil, nə geyinsəniz sizə yaraşacaqdır zaten. Çox sağ ol, tərifdən deyin də. Tərif deyil, bu komplimentlə deyil, söz, həqiqi sözdür. Yoxsa mən biraz sonra bu tarihlərə dözmək çətindir, burada müzakirələr var, səfalə var. Məsələn, İrandan uşağı, evlatlığa götürülən uşağı İrana qaçırılan özü iddia edir, bunu mən demirəm, çünki biz qarşı tərəfi də dinləməliyik. Amma dönək sevincim məsələsinə. Səfalə, sən nəsə demək istəyirdin? Mikrofonu götür sonra. Sadəcə mən biyaqları
gözəl qızımızın olan sözünə artım eləmək istəyirdim. Yəni, çox bizdə, Azərbaycanda da ailələr var. Pis çıxmasın aşağı təbəqə, üst təbəqə. Ən çox bu aşağı təbəqələrdə səhvlər olur ailələrdə. Ana ata dava eləyərkən evladların yanında eləyir. Mən sizlərdən xahiş eləyərdim. Bu uşaq beyni, uşaq psixologiyasını çox pozur. Sonra sosial deyirik, durumu aşağı olanları nəzərdə tutursunuz. Bəli, sonra deyirik ki, uşaq dərsi oxumur. Bu uşaq necə dərs oxusun? Evdə olan bu problemləri... Sonra deyirik ki, uşaq niyə agresivdir? Agresiv. Uşaq niyə qısqancdır, niyə paxıldır, niyə sosial şəbəkələrdə oturub başqasının anasına, qızına nəsə deyir, kinini, nifrətini boşaldır. Bu hamısı ailədən gəlir. Qanad atır kimdənsə sevgi gölə. O uşağı da, o sevgi qarşılığında alladıb, başqa bir yollara salmaq olur. Mən bunu demək istəyirəm. Çıxarırlar evdə baş verən həmin o negativ hallara. Uşaq vaxtından, yəni nəzər salırlar və nəticə çıxardırlar. Və böyüyəndə də artıq tamam, yəni cəmiyyətə yararlı şəkildə böyüyürlər. Elə uşaqlarımız da var bizim. Müəllim, mən elə bir şeylərdə gözümdən görmüşəm ki, məktəbdə o uşağa çox-çox üzr istəyirəm. İçki içənin qızı deyiblər. Gündəlik gətirə bilməyiblər. Məktəbin möhürünü, yəni o qızın alnına vurub bütün sinifdə biabır eləyiblər. Mən bilmirəm bu harda olub, hansısa gəlin olub bu mövzudan kənara çıxmayaq. Mən ananın döyülməsi, yəni sevincə dönək təkrar. Sevinc, Aysun onlarla üz-üzə gəlməmək dedi ki, mən onlarla üz-üzə gəlmək istəmirəm. Və dünən burada çox böyük bir hayqırtı oldu. Sabahda biz bu mövzuya toxunacaq. Hətta bugün Gülbadam xanım da studiyada olacaqdı. Övladlığa götürüb Aysunu və sonra ondan imtina edən. Sanki bu qədər asandı. Kiminsə dövlətin, mən deyərdim dövlətin. Çünki artıq Aysun, belə deyək, valideynlərini axtarır da o. O dövlətin idi. Bir yaşında getsən dövlətin uşağını götür və sonra da gəl onu denən ki, mən atıram, artıq xoşuma gəlmədi. Bu məni biabır edir, mən uşağı atıram. Bu qədər asancasına, belə deyək, belə bir qərar verib öz başına. Sevincisi o həyatı çoxdan yaşayanlardan biri idi. Hə, Sevinc, götür mikrofonu. Uşaq evi sənin üçün nə deməkdir? Uşaq mənim üçün. Uşaq evi. Uşaq evi o deməkdir ki, yəni, valla məni orada o atıb qoyub arda, 9 yaşından. Görmüşəm də o uşaq evi, nə olan şeydir. Heç kimi istəmirəm, heç kimi. Heç kimi hazırlamıram ki, o uşaq evlərə getsinlər. Nə qədər yaxşı baxsalardı? Nə qədər yaxşı baxsalardı, düzdür, bəli. Ana sevgisini əvəz etdimi sənə, o müəllimələr, o sevgi? Düzdür, müəllimə sevgi mənim üçün, baxdı mənim üçün, düzdür, sağ olsun. Amma ananın sevgisini verdi mi? Yox. Onun yerini verdi mi? Yox, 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 əlbəttə yox. Yenə də ki, anadır. Səndən Aysun imtina edirlər, sən artıq uşaq evinə yerləşdirilməlisən. Mikrofonu götür. Nəsə deyirdi? Uşaq evinə getmək istəmir. Uşaq evinə getmək istəmir. Reklamlardan sonra davam edəcəyik. İran vətəndaşı ilə evlənib övladlığa uşaq götürdülər. Şərt doğmaq deyil. Şərt o uşağı iyi ilə yaşamaqdır. İllər sonra ata uşağı qaçırdı. Sərhəddə saxlanıldı. Pasportlarım alındı. Sən axtarıramın İranda axtarışı nə ilə nəticələnəcək? Zəng eləyə, qaçaq yollan İrana keçirdəcəklər. Az sonra sən axtarıramda. Götür mikrofonu, Sevinç xanım. O balaca dəmir butqa ki var, ha? Bəli. O butqada heç bir dəfə ağlından keçdi mi ki, mən iki uşağımı atım? Yox, heç. Dost çörəyinə yiyərəm, əziyyət çəkərəm. Amma onları atmaram heç vaxt. Heç vaxt atmaram. Atmaram. Heç vaxt atmaram. Yaxşı, bəs Aysunu övladlığa götürüb, sonra ondan imtina edən qadının dünən fikirlərini eşidərkən nə keçdi qəlbindən? Bir anlıq uşaqlarını Aysunun yerində düşündün mü? Bəli, bəli.
Düşündüm. Neçə müddətdir o vaqonda qalırsan? Yaydan. Yaydan gəlmişəm qalmağa orada. Hələ qışı keçirtməmişsən? Yox, qışı keçirtmişəm. Bəli. Qışı orada keçirtmişsən? Bəli, qışı da keçirtmişəm. Bəli. Həqiqətən, qaldan, adamın bax, ürəyi... Buradan sujet geçsin, Şahin. Buradan sujeti ver. Qaynanın da atıb bizi kimşağının çölə. Adalar da yoxdur, nəyibədə gedib, ona görə mənim qarqısa dedim. Sevinç, neçə yaşın var? 40 yaşım var, 41 içindeyim. Yaxşı, bəs uşaq evində sən böyümüsən, uşaq evindən çıxandan sonra sizə yaşamaq üçün yer verməlidirlər, torpaq verməlidirlər. Xoşqadam xanım, heç mənə nə yer verməyiblər, nə də torpaq. Onda da mən bilmirdim kimə müraciət edeyim. Onda da mən küçələrdə qalırdım, küçələrdə yatırdım. Onu heç vaxt itirmərəm mən. Anam bu da özüm aparıb bastırmışam, yəni. Doğma. Bəli, bəli. Anam o vaxt elə mənə atanda sonra başladı axtarmağa. 98-ci ildə bax belə mən apardıq onu. Ondan da sonra mən küçələrdə qaldım. Yəni evimiz olub Zabratda, birinci Zabratda. Amma mən yetimxanada olmuşam internatda. Gəldim, görüm evi də satıblar. Kim satıb? O birisi kiçik xanım, propiskam var idi. Amma indi polis bölməsindəyəm. İstəmirəm bunlar da mənim üstümdə olsun. Düzdür, zaksın da olmadı. Yəni, tanış oldum çöldə. Yazığı gəldi oğlanı, apardı mənə iz evinə. Yəni, ailə belə qurdum. Yəni, qaynanamla da yola gələ bilmədim. O, öləndən sonra oğlan çox yaxşı oğlan idi. Parkda gezirdim, bakırdım, indi özümə baxa bilmirəm, xoş qədər qanım. Belə pis çıxmasın, özümə diş qoya bilmirəm. Xoş qədər qanım, üzr istəyirəm, emin də oğlum. Xəstədir, emin, oğlumuz da xəstədir. Onları küçələrə atmaram. Sadəcə bircə dənə mən istəyirəm ki, mənim öz uşaqlarım yeri olsun, öz evi olsun. Kimsə sabah gəlib deməsin ki, çıxın buradan, çıxın. Ona görə çox xahiş edirəm, xoş qədəm xanım. Bircə dənə çoxusu bir otaqda olsa edəyim.
Mən istəyirəm bizim izləyicilərimiz bu xanımı alqışlasın. Bu xanım uşaqlarını atmadı. 5 nə oxuyur uşaqlar rus bölməsində 5 nə. 3-ü bir yataqda yatır. Bax, bu xanım, bax, bu vəziyyətində onu göstərir ki, yəni uşağı atmaq heç də imkansızlıqla bağlı deyil. Yəni, baxın, biri vardı burada, biri vardı, gəlmişdi, uşaqlarını internet evinə vermək istəyirdi. Qoyun, öz diliyinlə deyim. İnternet evinə vermək istəyirdi. Çünki onun kafasında internetdir. Hər gün bir video paylaşır. Baxın. Qoy paylaşsın. İndi hər kəs bacardığını eləyir də. Kim nə, əlindən nə gəlir, onu eləyir. Baxın, dəmir butkada, belə deyək də. Qonşularım verdim. Mən o qonşulara təşəkkür edirəm qalır. Ki, əllərindən gələn kömək ediblər. Ora nə qədər eləsəz, xeyri yox. Çünki dəmirdir. Bunu buradan qızdırır, oradan soyuq, külək soyudur. Yəni, orada istilikdən söhbət gedə bilməz. Baxın, yataqları da orada, yeməkləri də orada. Stolları da yoxdur ki, uşaqlar stolda oturub dərs oxuyur. Amma 5 ilə oxuyurlar. 5 ilə oxuyurlar. Deməkdir ki, nə siqaret çəkir, valideynlik, nə başqa-başqa yollardadır. Demək ki, heç bir pisvərdişi yoxdur. Səhər küçələri təmizləyir bu qadın. Halal olsun. Demək ki, valideynlik imkanla bağlı deyil, xoş gəldim xan. Bəli, bəli. İmkanla, imkansızlığına bağlı deyil. Deməli, mən fikrimi tamamlayım. İstəyirəm ki, Tahir mənim fikrini davam etdirim. Bu xanım küçə təmizləyir. Səhər tezdən gedir, təmizləyir. Günorta uşaqların məktəbi də axı. Gəlir uşaqlarını aparır, məktəbə qoyur. Ondan sonra gedir işini davam elətdirir. Bir də işdən yenə də qaçır uşaqlarını gətirir məktəbdən. Sonra işini bitirir. Və mənə sevinclə bağlı bilirsiniz nə deyirlər. Deyir ki, biz gəlib ona nəsə yardım etmək istəyəndə, deyir yox, evinizdə, həyətinizdə nəsə iş varsa, qoyun mən o işi görüm, onun müqabilində mənə nəsə verin ki, bu halal olsun. Halal olsun sənə sevinc. Halal olsun. İndi hazırsam mı mənim verəcəyim xəbərə? Bəli, hazırım. Mən bilirəm ki, yaxşı xəbər olacaq inşallah. Biz Bərdədən gələn 5 uşaqla inayət ki var idi. Mən təşəkkür edirəm Bərdə rayon icra hakimi Vidadi müəllimə. Onu işlə təmin etmək, evini təmir etmək. Evini düzdür, indi Cahid bəylə mən də kömək edəcəyəm hər ikimiz. Və Tahir müəllim onun o texniki şərt üçün 300 manat deyəsən lazım idi. Onu Tahir müəllim ödəyir, artıq biz həftə sonu o işlə məşğul olacaq. İcra başçısı da dedi ki, onun evi üçün dəfələrlə eləyiblər, amma yenə də indi edəcəklər və biz də onun təmiridir. Nədir? Cahid bəylə də mən onu eləyirəm. Bu məsələ belə həll olun. İndi sevinc üçün nə eləyirəm? Hə? Sevinc. Gəl bura, uşaqlarla gəl bura. Biz bu cür ailələrə kömək etməliyik. Mənim üçün ən nümunəvi anadır sevinc. Mənim üçün nümunəvi anadır. Ana ki, öz övladları üçün mücadilə edir, fədakarlıq edir. Ana odur. Ana yaxşı yaşamaq üçün, yaxşı gəzim, yaxşı rahat vaxtım olsun uşaqları qoyum bir kənara, mənim üçün o ana deyil. O analıq deyil. Ana budur. Mən istəyirəm, indi tərifləyim bu qadını, paylaşın bu qadını bütün günü sosial şəbəkələrdə. Deyin ki, uşaq evində böyüyüb, 2 uşağını qucağına alıb küçələrdə saxlayıb, atılıb qaynana tərəfindən çölə, amma uşaqlarından imtina etməyib. Mən ona dedim ki, bəlkə səni özünü ayağa qaldırana qədər, səni bir normal işə, normal bir evlə təmin edənə qədər sevinç, bəlkə uşaqları müvəqqəti sığınacağa yerləşdirək. Dedim, mən həmən günü ölərəm, Xoşqədəm xanım. Nə olursa olsun, hər şey uşaqlarımla, mən uşaqlarımla. Ölsəm də, qalsam da, yaşasam da. Bax, bu ananı tərifləyin, bu ananı müdafiə. İndi xəbərimiz. Hə? Gözəl qız. Hə, Lamiyə. Lamiyə. Canım, necə bir ev istəyirsən? Hə? İstəyirsənmi ki, öz otağın olsun, içində oyuncaqların olsun? Hı, canım? Hə.
başdı ki, bir qadına necə hörmət elədi. İnanın, o qədər tərbiyəli uşaqlardır ki, qadın nəinç uşaqlara baxıb, onlara gözəl tərbiyə verib, övladlarının varisini necə bir nənə çölə ata bilər, mən hələ dəhşətə gəlirəm. Bu bala yerdə, heç olan oxuma yazı kitabı yoxdur, olur, yerdə oturub dərs oxuyurlar. Həqiqətən də, mən sizə deyirəm, bu 10 ildir də bu, Aydın xan, bu proyekt var. Bu proyektlərdən nə talilərlə qarşılaşdım, nə uşaqlar, nə analar gördüm. Mən sizə bunu əminliklə deyirəm. Bəlkə də birinci dəfədir ki, mən bu cür tərbiyəli uşaqlarla qarşılaşmışam. İnansı, heç heç kişi gəlib bura ağlayır. Bu uşağın gözündən bir yaş dökülmür. Yəni, inanın mənə, mən şokdayam. Bu uşaqlar efirdə oturduğu müddətdə, qoy buradakı tamaşaçılar desin, bir səsini duydunuzmu? Çox. Anasını necə qucaqlayıb, necə sığırıb, halal olsun. Sevinç, ömrümün sonuna qədər yanındayam. Çox sağ olun. Və dünənləri, biz bilirsən ki, mən Xətai rayon icra hakimiyyətinə müraciət etmişdim. Çünki onlar etməsəydilər, mən açıqçası gözləyirdim ki, onlardan cavab gəlsin. Mən müraciət eləyəcəydim xeyrxah insanlara, bir iki sot torpaq alacaydım, o torpaqda da evi biz dikəcəydik. Sizli, bizli yığışacaydıq, bir ev dikəcəydik bu ailəyə. Dünən cavab gözləyirdim. Verilişin sonuna qədər, amma bilirsiniz ki, Xətai rayon icra başçısı dünən təyin edildi Rafiq müəllim və sonra cənab prezidentin qəbulu var idi. Dünən veriliş bitənə qədər o danışıq olmadı, amma dünən verilişdən sonra Rafiq müəllim birbaşa özü zəng etdi. Dedi ki, xoş gedəm xanım, elə bilməyin ki, unutmuşam. Amma bilirsiniz ki, dünən mən yəni, çox qrafikim sıx olduğu üçün de, bu məlumatı sizə verə bilmədik. Rafiq müəllim göstəriş verib, sən o evdən çıxacaqsan. İnşallah. Deməli, öncə səni kiraya köçürəcəklər və sonra sənə bir ev veriləcəkdir. Tikiləcək və bunu da eləyəcək Xətai rayon icra hakimiyyəti. Mən gəlin, istəyirəm ki, Rafiq müəllimi alqışlayaq. Və açıqcası Rafiq mənim heç istəmirdi ki, bunu mən efirdən də deyim. Mən çox istədim ki, onu efirə bağlayım. O dedi ki, xoş gedəm xanım, o bizim sakinimizdir. Biz onsuz da bu işləri görürük. Bu yenə də biz ona kömək edəcəyik. Efirə bağlanmağa ehtiyac yoxdur. Amma biz, mən bəzən görürəm ki, nədənsə hamımız tənqid etməyə meyilliyik də. Amma yaxşı iş görən məmurlar varsa, biz onu tənqid yox, təqdir etməliyik, alqışlamalıyıq. İnanın mənə ki, onsuz onlar gördükləri iş haqqında məlumatlar verilir. Maşallah, cənab prezident hamısını bilir, məlumatları alır. Yəni, o insanlar, məsələn, Rafiq mənim şəxsən istəmədi də bunu. Amma demək lazımdır. Şəxsən mənim etdiyim hansısa bir yaxşı işi mənə deyəndə ki, ay, bunu çox yaxşı elədiniz. Siz bilirsiniz mən necə sevinirəm. Siz bilirsiniz ki, mən o qədər sevinirəm deyə. Çünki bizim bunun, mən bir jurnalistəm. Jurnalistin böyük pulu, böyük maaşlar, böyük bir şeylər olmur. Düz Allaha çox şükür, mənim televiziyamın rəhbərliyi mənə hər cür şəraiti yaradıbdır. Mən heç kəsdən asılı deyiləm, heç kəsə möhtac deyiləm, çox şükür. Bəlkə də, belə deyək də, bugün yaxşı yaşayanlardan jurnalistlər arasında deyirəm, biliyəm. Amma inanın mənə, mənə ən böyük qiymət siz tamaşaçılardan ki, mənə bir xoş söz gəlir, odur. İnanıram ki, məmurlar da belədir, bütün insanlar belədir. Ona görə gəlin, bu cür işləri də təqdir edək. Rafiq müəllimi də buradan salamlayıram, işində uğurlar diləyirəm və Sevinç, sənin adından təşəkkür edirəm. Çox sağ olun, Allah razı olsun, Allah hamını razı olsun ki, mən təşəkkür bildirirəm ki, Rafiq müəllimi, xoş gədəm xanım, sizə də çox sağ olun. Buradakilər oturanlar, ekspertlara da mən minnətdar edirəm. Və şöbə müdürü, Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah müəllim, o görüntüləri də göstərim. Mənimlə elə biz bunu işıqlandırarkən, hələ onda Rafiq müəllim icra başçısı təyin edilməmişdi, amma dərhal reaksiya vermişdi. Baxın, birinci mavin olaraq dərhal reaksiya vermişdi. Pənah müəllimlə mən getdik evə, bərabər baxdıq. İndi Pənah müəllim telefon xəttindədir. Xoş gördük, Pənah müəllim, necəsiniz? Xoş gördük, çox sağ olun, siz necəsiniz? Mən sizə çox təşəkkür edirəm. Sizcə necə ola bilərəm? İnşallah yaxşı ola hər şey.
İndi nə vaxt köçürülür evdən Sevinç? Deməli, bayaq eşitdim. Siz dediyiniz kimi, yəni bu sizinlə yerində bu məsələyə baxdıq, tanış olduq. Hətta o xanımla da söhbət elədik. Mən doğrudan da minnətdarım bildirdim ki, elə bir yerdə belə gözəl balalar böyütmək çox böyükdür. Və bugün, həmin gündən də biz onu nəzərimizdə saxlamışıq. Bax, dediyiniz kimi, həqiqətən də həmin günü elə o eşidən kimi də o vaxt başını əvəz edirdi. Bugün artıq başını birinci müavin olaraq. Bəli. Tam bir şəkil sıra elə mənə həmin dərhal göstəriş verdi, yerində araşdırıb baxdıq. Hal-hazırda imkanlar araşdırır, yəni tam şəkildə inşallah bu, yaxın zamanlarda biz ona köməklik göstərəcəyik və bizim nəzarətimizdədir. Arxayın ola bilər, yəni biz, mən o evdən çəkiliş eləyəcəyəm və mən o evi tamaşaçılara göstərəcəm. Çünki mən Lamiyə üçün çoxlu oyuncaqlar alacağım. Lamiyənin öz otağı olacaq. Onu aparacağım oyuncaq dükkanına. Bütün oyuncaqlarını bərabər seçəcəyik. Hə, Lamiyə? Hə. Can, sənə qurban olum mən. Pərah müəllim, mən sizə təşəkkür edirəm. Çox təşəkkür edirəm. Efirə də bax. Buyurun. Özünüz də gözəl bilirsiniz, hamı da, bütün tamaşaçılar da bilir. Bu günləri dövlət başçısının, cənab İlham Əliyevin qarşımızda, məmur qarşısında qoyduğunuz bir nömrəli vəzifə vətəndaş məmunluğunu təmin etmək. Və bu bizim həm vətəndaşlıq borcumuzdur, həm də dövlət başçısının dediyi kimi xidmətçi olaraq, xalqın xidmətçisi olaraq bizim borcumuzdur. Və ona görə də yaxın bir zamanda bu məsələ imkanlar araşdırılır və tam yüksək səviyyəli köməklik göstərilir. İnşallah. Mən gedib çəkiliş edəcəm. Sizə təşəkkür edirəm. Pənah mənim, çox sağ olun. Rafiq mənimə təşəkkür edirəm. Və siz də gedin alqışlarla yola salaq da. Bundan güzəl xəbər var. Çox sağ olun. Allah razı olsun. Ooo, bütün üzü, gözü, hamısı sudur. Sən nə gözü sulu qızıymışsan. Yaxşı oxuyun. Ananızı incitməyin. Bax, bu cür qəhrəman ananız var sizin. Hər zaman qədrin bilin, oğlum. Oldu? Get, elə bir dağlarda böyüyün. Get, Zəngilanda böyüyün. Haydi, gedin. Alqışlarla bizim gözəllərimizi yola salaq. Sağ ol. Gözəl bir şey var mı? Kimisə yuva sahib etmək, mənim həmişə bu sözü deyirəm, yenə deyirəm. Bir insanı yuvasından didərgin salmaq, bir insana yuvasında huzursuzluq verməkdən böyük günah yoxdur. Bir insanı yuva ilə təmin etmək, bir insanın yuva qurmasına yardım etməkdən də böyük savab yoxdur. Bax, o insanların yeri cənnətlikdir. Allah bu işdə kömək edən hər kəsə, mən nə deyim, cənnəti nəsib eləsin. Düzdür, elə deyilmi? Ay nadir kişi, ay keçək digər məsələyi, daha kişinin problemi bilirsiniz nədir? Həqiqətən mən dünənləri biraz inanmırdım, biraz başqa cür yanaşırdım. Amma nadir kişi danışandan sonra hər şey dəyişdi. Yəni mən mövzudan mövzuya riski keçdim. Çünki əslində o da getməlidir, həyat yoldaşını dəhşətli dərəcədə sevir. Dünəndən oturub ki, bu məsələdə mənə kömək edin. Sujeti izləyək mi Şahin? İzləyək. Məhməd Vazarəvşan Xəlil qızı. Biz ailədən 3 nəfərdən ibarətik. Bizim başımıza 3 ildən, başlı 3 ildir ki, bu oyun gəlir. Gözə görünməz məxluqdır, nədir, bilmir, özümüz də bilmirik ki, nədir. Əvvəl struba dirəyindən başladı qırmaya, töküb dağıtmaya, sonradan evin içində yaldı. 3 il bundan qabaq dekabr ayı idi. Dekabr ayı təzə girmişdi. Axşam üstü idi, bir də gördü ki, bizim işıqlar birdən-birə söndü. Baxdı, gördü qonşularda hamı işıqlar yanır, bu qonşuları görürük də. Gəldi yuxuya, baxdı, gördü ki, struba dirəyindən kəsilib, sallanıb. Fəçək salı, elə gecə ilə mantur gətirdirdi, ara mantur. Gəldi, bağladı, bir şeylər yandı. Ha, beləcə bir gün, iki gün, üç gün görsə yanı, yenə də tazdan başladı, yenə eyni şeylər təkrar oldu. Bu, həm kəsir doğrayır, həm partladır, həm qeybət çıxadır. Ha, beləcə xarab eləyir, tökür, qırır, dağıdır, tökür orada. Elə bir ki, əlinə qılın tutulub, ya qayçı tutulub, doğrayır, tökür, tökür yerə.
İndi mən bu dəqiqə işıqsızam, televizorsuzam. Xala dilgim yox, nə qədər qoyun şey alvarasın ki, yayda. Fəlitə də qoyunda aslamışam, yayda xorayımı bişirəm, qoyu aslayıram, vedrədən su daşıyıram. Motordan tümüş, heç nəsizam bu dəqiqədə, heç nəsiz. Bütün millət buna şahiddir, bu kət, bütün kət şahiddir. Dərcə biz məcbur qalmışıq ki, promo eləmişik, qırmaq atmışıq. Bir də görmüşük. Zajıqal yandırıyor akşamlar yatandaki qarında o zajıqal qaları görürsün da. 5-6 dənə. Yana yana qoyur ki, qaranda olmaz. O lampa ilə yandırır, bu gecə nasıl yandana yandırır. Hüseyni alırıq bazardan taptaza. Gətirir ki evə, heç olmazsa bir işığımızı çəkək, əlbət 5 gün, 3 gün bizə İzin verər ki, biz yaşayaq işıla. Gətirir, görür ki, lampiskanın içində spiral var o. Qeybə çıxıb, yüzü yoxdur. Mən Məmmədov Nadir Nəsiroğlu, təvəllüdüm 1949-cu il, 71 yaşım var. Mən 3 ildə bu əzabı çəkirəm. Mənim gözümün qabağında dəfələrlə görmüşəm ki, şünür öz başına tikətikə olur, montör, elektrik montörü də bizdə olanda tikətikə olurdu, tükənirdi, o da görürdü. Dəfələrlə ara montörləri, idarə montörü gətirmişəm. Bu neçə vaxt baş verib. Baxıram belə ki, işim yanır da belə ki, bir də gördüm ki, o tikətikə oldu, tükürdü. Dib yerə tükürdü. Aa, bu nə kimi belə oldu? Sonra çıxıram bayra ki, bəlkə zamikhani zad var ki, bu belə olur. Gördüm, çölə çıxanda, gördüm, nə olur? O şünürlədə, evə gəlir qabildə, o da tikə-tikə olur, tökülür. Qadın şolam dedi, dedim, məcburəm, o qazı bir dəfə qazı sıradan çıxadır. Hə, bu da şolam dedi, görürüm, sən doğrayım da, bax. Gəlir, hamısın kəsir. Görürsən. Bu, özü kəsir. Qaza yaxın gedirəm, bir qazı yandırım, bir də görürəm, pıs, qaz beləncindən çıxır. Qışlı bir dənə yerə keçirir, de yatmaya. Bunu da qeybət çıxarda gecə yarır, dam qazından boğulub ölə bilərim. Hər nə alır, hər nə də eləyir. Turaki fasadlardan qorxuruq. Dəfələrlə biz molalara getmişik. Bunu aslamışıq ki, bu duvadır, bu bala bu evdən qaçıb gedəcəm, amma heç nə təsir olmayıb. Heç nə. Bir dənə yox, 10 dənə molanın yanına getmişik. Bəlkə heç bir təsir, heç bir nəticəsi olmayıb. Mən istəyirəm, mənə köməli eləsin. Mən qoca, bu qoca vaxtımda 3 ilin içində 5000-6000 mənə ziyan dəyib. Avalanlılar istəmirəm, nə xələdini istəyirəm, nə tiniqzi istəyirəm, heç də istəmirəm. Əncə bu evimə mənə köməli eləsin, işi normal yasın. Nəsə deyirsiniz, İkram? Neçə ildir evlidirlər onlar? 3 ildir. 3 ildir evlisiniz? Mən evli, mən 20 ildir bu ikinci üzr istəyirəm hamınızdan. Yoldaşım rəhmətə gedəndən sonra, İkinci dəfə həyat qurmuşam bu yoldaşım. Neçənci ildə? Neçə ildir? 2000-ci ildə bu ailə qurmuşam. 19 il. Özür istəyirəm, bir oğlum uşağı da var onda, 18 yaşındadır. Bundan uşağın var mı yoldaşımdan? Bəli, bəli, bəli. Başa düşdüm. Yəni ikinci həyat yoldaşındır bu sənin. İndi bunun nə aidiyyatı var bu məsələyə, Aykırım? Var. Biraz dərindən getdi də. Aha, nə? Nə aidiyyatı var? Deyirəm, indi elə soruşuruq da, indi hələ. Yaxşırma. Əsəbidən gözüm əməliyyətə düşür. Əsəbləşmə, icazə verin. Bu gözümdə tamam görmür. Heç istəmirəm. Yox, bu hadisələr sizin gözünüzün önündə başlayır. Bəli, bəli. Aqsaqqal, bax, mən bir şey deyim sizə. Mənim 71 yaşım var, Allah yuxarıda.
mən bugün sabah qəbr evinə gedərəm. Xoş qədəm xanım. Mənim gözümün qabağında bu hadisələr olmasaydı, mən özüm də inanmazdım buna. Xoş qədəm xanım. Biz uşaq vaxtı anamız, atamız bizə deyirdi ki, cin dəmirdən qorxur. Belə dəmiri dəmirə vuranda cin qaçır. Uşaq idik də. Üç hərflərdir. İndi deyir ki, qılıncından vırıb turbanı qırıb. Qılıncından vırıb cin özü də qaşımalıdır, cin gildir, axı dəmirdir. Burada cin zad yoxdur, narahat olma. Cin deyirəm, mən də deyirəm cin deyil də, cin yoxdur. Cindir bu. Cin deyil. O bilmir, o. Mən görmürəm, o maddə. Qulaq as, cin deyil. O kimdirsə, elektrikdir, başı çıxır, işıqdan da başı çıxır. O işığı elə o elektrik kəsir, o kəsir. Bəs gəlib motoru götürmək üçün... O, vicazı verdi. Bu gəlib soyuducunun motorunu götürmək üçün, bu işıq sönməlidir ya, yox? Qoca kişi, yaşlı qadın. Gəlin, Xəzər xəbərə ayrılaq, amma qadın yaşlı deyil, qadın yaşlı deyil. Xəzər xəbərə. Nadir kişinin evindəki əşyaları kim sındırır? Heç də görmürəm, ancaq görürəm, qırılır, tökülür. Mistik varlıqlar yoxsa... Yuxun ki, gecə yarı biz yatanda dən bozuna boğulub ölə bilər. Şok. Az sonra sən axtarıram da. Nadir bəy, o ikili ekranda göstərin Şahin ona. O, bütün o qırılan elektrik ləvazimatları var idi. Onlar hamısı sizdə olubdur, bütün o adam, o məxluq qırıb onları. Hələ eblə, ondan da qat-qat artığını turlamışam gedib. Hələ o, az hissəsidir o. O, külçədirlər ki, avtomat varlar bana. O, şöçkün yanında olur. Hələ, mantırları şahid, nə qədər mantır var, yatırmışam. O gecə hansı saatlarda baş verir bu? Bizdə baş verir gecədə. İdaranın mantırı orada düzəldir, tıp! Yoxdur. Onu o elektrik özü də görür, deyək ki? Bəli, bəli, bəli. Mən yalan danışmıram. İdaranın mantırı gəlib orada. Yəni, ona bağlansın da. Ümumiyyətlə, mən istəyirəm ki, siz tamaşaçılara da müraciət edeyim ki, deməli, siz də əgər ətrafınızda, evinizdə belə hadisələr varsa, bağlanın efirə, siz də fikrinizi deyin. Xüsusilə də bu nadir kişinin evində çalışan o elektriklər ki var, onlar da efirə bağlanıb öz fikrini deyə bilərlər. İdaranın mantiri Novriz idaranın sənəcamı ilə gəlib bizə. Mənim xərcdə, heç kəsə ehtiyacım yoxdur, heç kəsin pülünü də istəmirəm. Aydın, aydın, bilirik. Mən gəlib aylərlə bizdə işləyib, təzəsini almışam, dəyişdirmişam, razıqqəni, külçatırı, şünürləri, hamısını dəyişdirmişam. Yenə də mənim gözüm qabadır, təkərə gedəm. Təsirə, bu necə? Bunu mən, əgər bir adamın məxluqu görsəm, mən onun öz cəzasını verərəm. Görmürəm o məxluqu. Yəni sizin gözünüzün qarşısında qırılır, tökülür, amma siz onu görmürsünüz. Onu görmürük. Hətta gəlib telefonla adam var, çəksin, görmürəm məxluqu. Telefonla gəl. Amma bilmirsiniz kim sındırır? Görmürəm. Mən sənə çıxış yolunu deyəcəm, axsaqqal. Alma, raziyyətqə almayı və quraşdırma. Qoy özü bezib çıxıb gedəcək. Heç nəyə almıram. Bezib çıxıb gedəcək, mən sənə söz. Alırsan sındırır, vırır, sındırır. Bir dənə raziyyətqə deyilir. Qaz, gəlib üçdə gətirir. Eləmə, deyirəm, bir cəhətdə düzəltmə onları. Görəkdə də nəyi sındıracaq. Bu, ciddi məsələdir. Ciddi məsələdir bu. Çox üzr istəyirəm sizdən. Buyur, buyur. Gəlin, etiraf eləyək ki, hətta beynəlxalq qurumlar var ki, paranormal hadisələrlə məşğuldurlar, yəni bu dünyada baş verən. Və bu da var, yəni bu mövcud olan bir şeydir. Yəni bunu etiraf eləyək. Mən, yəni onu da... Siz dediyiniz sahə deyil. Mən onu da bildirmək istəyərdim ki, yəni dünyanın harasında olursa olsun, yəni bu həm də, belə deyək də, nüfuzlu elmi akademik institutlar var, fəaliyyət göstərirlər paranormal hadisələrlə bağlı. Və onlar da təsdiq edirlər ki, bu kimi hadisələr baş verə bilər bizim dünyamızda. Yəni, bunu belə deyək də, biraz o, deyirsiniz, o mollalara nəmləsə yazdırmışsınız, nə inəmsiniz, onu demirəm. Yox, indi o mollaların məsələsinə mən qarışmıram, onu bilmirəm, nəyə gedib yazdırmam. Mən də getmək istəmirəm. Amma fakt bu hadisə baş verib. Amma var, belə hadisələr ola bilər, yəni bu dünyada baş verə bilər. Gəlin, etiraf eləyək də bunu. Mən İkram müəllimlə Aydın xanın yerini dəyişəcəm. Niyə dəyişəcəm? Çünki iki vəkil veriliş gedə-gedə baş-başa verir, danışır. Müzakirə eləyir. Müzakirə axı Rövşən bəy danışır. Biz məcburuq onu dinləməyə. Əstəğfurullah, əstəğfurullah. Yəni, gəlin etiraf eləyək ki, yəni burada haradasa paranormal hadisədə baş verə bilər. Mən Rövşən bəyin fikrinə hörmətdə yanaşıram. Xoşqədən xanım, sizin də nadir müəllimə və yaxud nadir kişiyə kömək etmək arzunuzu başa düşürəm, istəyinizi başa düşürəm. Amma 21-ci əsrdir, Tahir bəy. 21-ci əsrdə belə hadisələrə inanmaq, göydən gələn cin, hal arvadı bunu eləyib deyibən, nağıllara inanmaq düzgün deyil. Bunun bir həlli yolu var. Siz rayon polis idarəsində müraciət edirsiniz yazılış üzrə.
Onlar gətirirlər, gizli kameralar quraşdırırlar və bir ay ərzində monitoring edirlər. Sonra da cavabını sizə verirlər ki, sizin evinizin ya düşməni var. Yox, indi IP kameralar var ki, günəşdən enerjini götürür, ehtiyac yoxdur heç tokona. O sizə cavab verirlər ki, bunu sizin düşməniniz eləyib, yaxud dəcəl bir uşaq eləyib, ola bilər məhəllənizdə ruhi cəhətdən xəstə olan adamlar var, ola eləyib. Ola bilər ki, sizin əvvəlki həyat yoldaşınızın bir qohumunu eləyib. Və bunun cavabı budur. Bunu qeyri-adi qüvvələrdə axtarmaqdansa... Bizim icra hakimiyyəmə ərzə ilə müraciət eləmişəm. Onlardan da nümayəndə gəlib bizə. Monitör göndərib bizim evdə işləsin. Monitör özü qoyub, neçələnə ara monitörləri işləyib, qaçıb. Asaka, bu, niyə qaçırdılar? Bu hadisələrə görə. Hadisəni görür və qaçır. Qaçırlar. Şoçikin yanında, şoçikdir da, şoçik. Görür, o kürsədiri quraşdırır, şirinləri çəkir. Bir də elə orada patladı. Patladı, töküldü. Yox, orada məsələn, xanım da deyir ki, biz deyir, gedib lampıçkanı alıb gətiririk lampanı. Və onu taxdıqdan sonra onun telləri yoxa çıxır. Kürsədirlər qalıb. Kürsədirin içindəki... İçindən yoxa çıxmaz. Ola bilər ki, şəbəkəni düz qoşmurlar. Yanır, vurur, yandırır. Bazardan mən lampışkaları, 71 yaşında mən dəli deyiləm. Bazardan lampışkaları alırdım, yatırırdım evə. Evdə baxırdım, yoxlayırdım, qalımı gitmə, heç bir yoxdur. Sizə burada heç kim dəli demir. Siz ağıllı adamsınız, sadəcə sizi o qədər təcrübəlidir ki, sizi inandırıb öz əməllərə gəlir. O gözə görünməz, qulda təcrübəlidir. Yox, gözə görünür, sən görəmirsən. O təcrübəlidir. Mən geçim bir həftə onu görəcəm. Amma sən görəmirsən, onda sizi həftə sonu götürək də. Amma vaxtım yoxdur, mən vaxtım olsa gedib bir həftə baş gələyim, verirəm. Bazar günü Tahir müəllim gələr. Bazar günü də məhkəbə yoxdur ki. Polisə müraciət elə, polis. Zadda nəsə var. Ən azı xala deyir. Onu deyir, o deyir, bu xarabanı xaraba qoyursan. Baxırı, görürün, ortaba bir ailədir. Zarabaca nədir? Əşi, bəblə bizə zülüm verə bilə, biraz qızır gətə at burada. Onu da deyir, zarabaca nə? Ortaba bir ailəsir. Allah. Üç ildir, üç ildir, üç ildir, üç ildir biz. Bu, nədir, bayram xurayına əsədim, bayram xurayıymış nə? Peşkənin, hə? Oğlum haradadır? Mənim oğluma. Mənim oğullarım, mən dedim axı, birinci övladımdan onlar başqa yerdə yaşayır, mən başqa yerdə yaşayır. Bu qadından uşağın yoxdur. Var da, var. Var. Onu deyirəm. Yox, göz uşağı idi, böyətdim, hani ərə verdim, getdi ərə. O dür qadın idi, gətirdim. Yaxşı eləm sizi, kimsə sizin ailə məsələrinizə qarışmır. Bu cavan yoldaşımdan uşağın var mı? Var, var. İkram o haradadır? Mənim evimdə. Neçə yaşı var? 18. 18 yaşında oğlanın evini gəlirlər, dağıdırlar və o səhərə qədər qızdır, qızdır, İkram müəllim, qızdır, oğlan deyil, qızdır. Ay müəllim, ay müəllim, mən bu boyda yaşlı insanam. Mən o da camat şahiddir. Mən Allah yuxarıdadır. Öz gözümlə görməsəydim, mən də sizin kimi gəldim ki, bu yalandır. Mən bunu görmüşəm. Sizin bu vəziyyətinizdə sizə kömək eləmək istəyirik də, icazə verin. Sən bu... Hər gün olur. İndi qulaq at. Hər gün olur o. Sizə bir məsələ danışayım. Deyir, hər gün olur. Yox, yox, yox. Hər gün, hər gün. Hər gün, bəzən, hər gün də olur. Həftən hansı günlədir? 15 gün, 20 gün, bir ayda olmur. Bax, necə? Keçən il, birinci əhya günü, mən çayxanada idim, yoldaşım titrə-titrə gəldi məni çağırdı. Bura gəl, dedim, nədir? Dedi, bir dənə, o həyatın içində xali, metrə, eyni, məhkə şəkili, göy, rəmzi. Onun üstündə Quran kitabı, möhür, təsbih, bir də kompas. Dedim, ilahi, ya Rabbi, mənim badanım da üşünməyə düşdü. Görüb, qadın görüb ki, həyatdədir. Dedim, onda namaz qılmaq yaxşıdır da. Yoldaşım başladı namaz qılmağa. Sonra işə yenə barpa elədi, bir evdə barpa elədi. Onda mənim xaladəlikim də yerində idi, televizorum da yerində idi. Sonra başqa şeylər də, hala qaza da dəyməmişdi, telefona dəyməmişdi, 8 dənə termin dəyişəm. Sonra bu namaz qıldı. Ən olsun bizi yaradan uyca Allaha. Fəşə iki aydan artıq heç bir hadisə baş vermədi. Dedim ilahi, desən, dedim amma mən də namaz... Günahsa diş görürsünüz ki, olur. Namaz qılanda olmur, günah eləyəndə bəlkə olur. Bəlkə günah işlər gözləyəndə. Kimin günahı yoxdur? Özdə bu üzr istəyirəm, çox üzr istəyirəm. Sizdə başqa insan amilidir, insan. O insan ki, o soyducunun... mühərikini uğrayıb, aparıb satıb. Deyir, axı, görmürəm, deyir mənə. Görməyəcək də, nə o işığı söndürür, çövdən bunlar da qorxudur, oradan daş atır, buradan işıq yandırır. Axı, deyir, günüz də baş verir. Siz dedin, apardı. Gəlib, uğrayıb, aparıb satıb da. Mənim təlbimi kim apardı?
Cin ne yiyecek senin motorunu? Cin ne yiyir motorunu? Motor kanı. Cin'in olduğu yerde motor işlemiş. İşte var onun telettirdim işlemi. Çöl motorumu, kuyu motorumu. Ki polis. İnsanları apardı. Ya ahırda da davetli koydum adam gösterdi. Ölmüş benim gelmişti baktık çarptı. Bel, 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 bel. Bu ne oldu? Tebri gösterdim ona neçen etler bunlar dağılım. Bunu da apardı. Bu ne yapardı? Ben bu gözümle, bu kör gözümle görmüşüm. Vurmayın özünüzü vurmayın. Görmüşüm bunu. Şəxsən jurnalist belə deyək də fəaliyyətimə və araşdırmama yəni görə mənim tanıdığım bir nəfər var. O da sizin kimi bu paranormal hadisələrə inanmırdı. Deyir bir insanın başına hadisə gəlməmiş bilməz. Panahım sizə idi gəlmiş. Xeyr, nə ağza əldi, nə burna əldi, nə heç nə olmadı. Sadəcə adını da çəkmək istəmirəm. Sadəcə elə bir hadisə baş verdi ki, elə bir hadisə. O inandı. Bəli, inandı. Mən sizi inandırım ki, inandı. İndi nə deyirsiniz? Tahir müəllimə qarış edir. Mən şək eləyirəm, bağzı burada belə eləcək. Eləmirəm, Allah eləməsin. Tahir müəllim bizim qardaşımızdır. Ya, arzulamaram da. Xahiş eləyəcəklər bu arada eləməsin. Yox. Birinci gəlsin. Bir otağımın işi olsun elində. Avadanla da işləyir. İnanlı adamın yanında mən oturmaq istəmirəm, valla. Mən dəli olacaq. Aqsaqqal, bir dəqiqə Tahir müəllim. Tamam, çox üzr istəyirəm. Aqsaqqal, hüquq mühafizə orqanlarına müraciət edirsiniz. Bir aylıq o evi tərk edirsiniz, başqa bir evə kiraya qalır. Kiraya qalır. Görün, bəlkə cin sizdən xoşu gəlir. O təzə gəldiyi evdə də o həbsələ olur, ya yox. Kimin evində qalır? Sizin evinizə oğru girib. O oğru sizin ailənizə yaxın adamdır. Bunu mən sizə deyirəm, məsuliyyətlə deyirəm. O bir dəfə motorunuzu oğrayıb, bir dəfə digər şeylərinizi oğrayıb, siz müraciət etmədiyinizə görə o davam eləyəcək. Qatının Qurani kitabı al basın. Əgər oğru mənim evə giribsə, o Quran məndən bilsin, mənim ailəmdən bilsin. Olar. Adam oğrayıb. Oğru var da sizə. Görünməz qubbadır bu. Mənim evimi dağıdan. Yəni indi siz buna əminliklə nəyə görə əminliklə deyirsiniz? Ona görə mənim şahidlərin də yanında, mantralarını, gözümün qabağında bu tikə-tikə olan yerdə. İndi mən müraciət eləmişəm də o elektriklərə bağlanın da efirə. Bağlanın, hələ ki bağlanan yoxdur. Əvvəlcə ərdə olub yoldaşı. Olub da, olub çıxıb da. Pis kişi ərdən nə üçün çıxar? Pis olan yani, çıxar. Yəni demək istəyirəm ki, deyir, bəlkə kimsə qisasla hər tərəfini deyirik ki, yəni qisas 17 il orada yaşadım. Heç nə olmadı, qisas olunmadı. Bu 3 ildə başlandı. Ya bunu demirəm hələ, bunu deyirəm. 17 il elə yaşadıq, heç nə qisas nə olmadı. Aydındır. Dayı bu 3 ildə bu qisas olundu. Mənim gözümün görməsədir. Bu 18 yaşlı, bir dəqiqə, Nadirəm, 18 yaşlı qızın haradadır, evdədir, hə? Oxuyur, təhsil alır. Yo, o qız bana, o qız anada, ana ilə gəlmişdi, saxladım onu. Aha, saxladı. 11 yaşında gətirdi, mənə dedi ki, mənim qızım, dedim, onu da saxlayaram. Yox, hədə Allah. Yox, indi haradadır? İndi ardadır. Həmən özünün qızın yoxdur da, bu özün qadından. Özün qızı, mənim oğlumdur bir dənə. Oğlundur, oğlanın neçə yaşı var? 18 yaşı. 18 yaşı var. Bəli. Bu oğlan haradadır indi? Evdədir. Evdədir, işləyib eləyib. İşləyir, hərdən aparır, yoldaşım səhətdə. Səhəti, belə psixoloji durumu normaldır mı? Normaldır, normal. Hamısı normaldır, yəni onun da gözünün önündə baş verir bu. O da olub, ailəmizin yanında, başqa qonşular da olanda bu baş verir. And olsun Allah. Verdim ki, oğlu da gəlsin və burada bizə izahat verir. Yaxşı, bu çəkiliş zamanı oğlunuz oradaydı. Bəli, oradaydı. Bizim əməkdaşlarımız görüb. Kənar adamları qoymadı, dedi. Dedim, şahidləri də gətirin. Elbüs müəllim dedi ki, lazımdır. Ailənin üzvləri ilə bəsdir. Belə dedi. Mən şahidlər istəyirəm, bağlanın efirə, xahiş edirəm. Bağlansınlar efirə. Dedi ki, lazımdır. Yəni, bu oğlunuz deyirəm. Sağlamdır. Sağlam, heç bir. Əgər oğlum mənim yanımda. Yoldaşım yanımda olma, başqaları onu görməsəydim, mən də sizin kimi gəldim. Oğlunuz da sizin yanınızda, onun gözünün önündə baş verir, hə? Bəli. Mən yalan danışmıram. Buy Allah, əgər yalan danışmıram, ey ilahi, məni burada elə öldür. Ay, kişi, özünüzə belə şeylər deməyin, belə bən... Bu... Yox, yaxşı, mənim üçün çox maraqlıdır ki, həqiqətən mi bunu telefona çəkmək, indi adi bir iş, bu telefona çəkmək də mi belə? Hörməti vəkillər, mən bura gəlməmişəm ki, mənə pul vəsaiti verin, ya mənə başqa kömək edin. Mən gəlmişəm bir axsaqqal kimi, dövlətimizdən razıyam, cənab prezidentdən razıyam, mənə təqaüd verir, təqaüdlə yaşayıram. Yoldaşım da işləyir, yaşayıram. İndi gəlmişsiniz ki, sadəcə bu məsələyə bir aydınlıq gətirir. Bir aydınlıq gətirmək üçün bunu istəyirəm sizdən. Yaxşı, bir şey deyim də, Nadirəm. İndi bu telefon hamının əlində var. Hərə əlində az qala evdəki nə bilmək, nə baş verir, onu da çəkib göstərirlər. Yəni, bu oğlunuz bir telefonu yoxdur ki, bu hadisə baş verəndə çəksin. Nə qədər yaxın qovumlar da gəlib o telefonla çəksin, görmür.
Ama o qırıldığını, o səsi, o küyü eşidir. Qırıldığı da eşidmir, elə. Tam qırıldığı da eşidir. Elə bir şey, sıp qəşinə çatır. O kabel qırılıb düşəndə onu görmür, o telefona çəkmək olmur. Olmur da görülmür, da görülmür. Mən də görmürəm, valla görmürəm. Bax, xoşqadam xanım. Mən özür istəyirəm, ağsaqqal. Biz yaradanlar görmürəm. Bunun bir dənə çıxış yolu var. Bizim hüquq mühafizə orqanlarımız var. Orada bir müddəti post qoyur. Vətəndaşı yanı qorumaq hüquq mühafizə orqanlarının borcudur. Post qoyur, post qoyur. Və bir ay, lazım olsa iki ay o post orada qalır, izləyir bir görsün nə var, nə yox. Bax, onda nəticəni biləcək. Polislə əlaqə saxlamaq lazımdır ki, bu kişi baş verən hadisə ilə əlaqədar polisə müraciət eləyibdirmi? Polis o məsələyə hansı hüquqi, polisə nə məlumdur? Hər halda polis deməyəcək ki. Yo, indi kameralar quraşdırıla bilər orada. Yo, yəni demək istəyirəm ki, Aydın xan təklif elədi, çox gözəl polis bir təklif. Polis bu gün deyə bilməz ki, o heç cindir, naməlum məsələdir, öz-özünə partlayır. Hər halda polis daha yaxşı bilir ki, bu ailə yo, daxili deyil məsələdirmi, kənar qüvvədirmi, maraqlı Necə yəni, gözünüzün önündə? Yaxşı, o yapışdırıb soyan adamın əlləri, əldimi, nədir? Heç nə görmədim. Ancaq soyu görəm, tökürdü yerə. Estağfurullah. Saqqalardandır. Lənkərandan. Yadınızda sizə elə Xəzər xəbər vermişdi. Lənkəranda bir evdə öz başına yanğın olurdu. Yadınızdadır. Orada çox dəcəl bir cin vardı. O yanğını yadırdı, yaradırdı. Sonra hüquq mühafizə orqanlarına müraciət olunandan sonra bir ay orada nəzarət oldu. O cin oradan incidi, qaçdı, getdi. Bəlkə deyirəm, o cin gəlir. Siz hüquq mühafizə orqanlarına müraciət etmisiniz? Yox, icra hakiminə yazmışam. İcra hakimiyyətə hüquq mühafizə orqanlarına müraciət edin. Bələdiyyəyə, yerli icranın... Oğurlu hadisəsi baş verib. Ağsaqqal, oğurlu hadisəsi baş verib, hadisə baş verib. Siz dövlətdə oynuyorsunuz mu? Bu nə deməkdir? Nə deyirəm? Kişi hüquq mühafizə orqanlarına müraciət eləmək. Elə şey olur. Şünillərin götürüb. Evdə yoxdur şünillər. Sonra çayçının arxasında tapdılar ki, şünillər oradadır. O çayçının arxasına şunuru kim apardı? Qeyb olur da qeyb olur. Neyse. Bəs axı aparmışdı onu. Sizdən İki gün, iki gün. İki gündə. Sizdən xahiş edirəm. Evimizlə əlaqə saxlayırsınız, baş verir o. Eşidirsiniz, İkram müəllim deyir ki, iki gündür buradasınız. Evinizlə əlaqə saxlayırsınız. İndi yoldaşınızla əlaqə saxlayırsınız mı? Yenə var o hadisə. Nə var, işığım var orada olsun. Evdə bir şey var ki, orada bir şey olsun. Evdə heç nə yoxdur, artıq hamısı dağılır. Arvad qalıb evdə. Bəli. Arvad evdə də. Nə var ki? İndi soruşmadın ki, arvad, bu iki gündür buradayam. Nəsə dəyişiklik yoxdur. Soruşmayacağım da elə belədir ki, heç nə yoxdur. Nə işi var? Sakitçilikdir. Nə işığımın var indi evdə? Heç bir şey işləmir, Tahir müəllim. Sakitçilik olacaq da. Deyir işığım yoxdur. Qazı soruşuram ki, qaz da zəif gəlir ha. Qazı da zəif eləyib. Dedim, qaz necə ki, xəta baş verir yenə, o qazı götürür, rezinlərə baxmacaq. Baxdım, baxdım. İndi mən... Şəxsən. Bu insan qüvvəsi və kütlə psixologiyası. İnsan hər zaman təsir altına düşür. Psixikası zəif olan insanlar onun təsir altına düşür və hadisələr bir-birinə əlaqələndirir. Bu təbii bir şeydir. İndi müraciət eləmək lazımdır. Aydındır, yazmışsınız. Neçə müddətdir bizə yazıbdır bunu. Yox, niyə polisə, dövlət orqanına, inzibat orqanına müraciət eləmir bu, niyə? İndi eləmək lazımdır da, eləmək lazımdır. Niyə eləmişsən, ey müraciət? Gəl, bir saniyə. Biz belə də eləyə bilərik. Biz kəndin bələdiyyəsi, kənd... Ağsaqqal. Kəndin bələdiyyəsi var, sədri var. Bu hadisənin şahidləri efirə bağlansın, efirə bağlansın. Bir saniyə. Yaxşı, bu dəqiqə, bircə saniyə deyənin xahiş edirəm. Mən istəyirəm ki, bu hadisənin şahidləri, xahiş edirəm, nadir kişinin qonşuları, elektriklər, hansı ki orada bu hadisənin şahidi olubdular, efirə bağlansınlar. Efirə bağlansınlar və bu arada regionun ən böyük... Sonsuzluq Mərkəzinin rəhbəri Aytən Səfərova buradadır. Bir dənə siz keçin ora, xanımlar. Gəlin, Aytən xanım, xoş gəldiniz. Xoş keçin, əyləşin. Keç, orada əyləşə bilərsiniz, Aysun. Yaxşı, necə olacaq? Mən sponsorlarımıza təşəkkür edim. Yeri gəlmişkən o bağlantı qurulana qədər. Baş sponsorumuz Medeira Hospitalıdır. Qeyd edeyim ki, Medeira Hospitalında... deməli, Medeira Hospitalında bizim... sürətimiz mi? İzləyək.
Məhərrəm Elməxtin, 24 yaş, Quba rayonundan gəlmişəm. Ağrılar var idi doktor, ayağımda sağ ayağımda, yeləyəmirdim. Pəncəmi yerə basamirdim. Axşam yatımdan çox ağrıydı, oturamirdim. Beldən ta ayağımın axırına kimi durdu. Tam hazırda əməliyyatın gedir, bax nə hiss edirsən? Hissiyyatın nədir, bir ağrıdan sızan var mı? Xeyr, heç bir ağrı yoxdur, heç bir şey. Sənin kimi ağrı sonra xəstələrə nə tək sevirsən? Heç bir dəqiqə fikirləşməsin, mən yoxdur. Əsən niyə fikirləşmişdin? Həmin. Qorxurdun mu? Biraz ayrıldı sıkıntı. Neyinə qorxurdun? Ağrıyanın bir şey olar məsələ. Amma çox peşman oldu, gerək vaxtım da yaradı. Əməliyyatımız uğurla keçdi, müvəffəq oldu çox şükür. Böyük bir qırıcanız çıxdı. Artıq Allahın izniyle bundan sonra ağrılarımız olmayacaq. Hal-hazırda necəsiz, özünüzü nə tər hiss edirsiniz? Heç bir ağrım yoxdur, yaxşıdır. Biz gündə gəlmişdim bura. İndi çox şükür Allah, gəzirəm. Əl istəyəm. Allah razı olsun. Çox şükür. Allah sizinlə razı olsun. Zəhmətinizə olsun. Halal olsun. Sağ olun. Təşəkkür edək Medeira Hospitalına, Əli Osman Qədimbəyliyə. Digər bir sponsorumuz Texnomart Mağazalar Şəbəkəsi, dəyərli tamaşaçılar. Qeyd edeyim ki, Texnomart Mağazalar Şəbəkəsi Arçelik kimi tanınırdı, amma artıq o böyük dünya brendlərini artıq özündə birləşdirir. Indesit, Samsung, Hotpoint, Bosch, Siemens, Tefal kimi dünya brendlərini geniş çeşiddə mobil telefonlar, televizor və digər elektronika məhsulları, məişət avadanlıqlarını artıq siz Texnomartın Mağazalar Şəbəkəsindən ala bilərsiniz. Regionlarda 20, Bakıda isə 7 mağazası var. Nəqd və kreditlə alış şərtlərini xatırladım ki, Texnomartdan nəqd alışda indirimlər sizləri gözləyir. Kreditlə məişət texnikası 18, elektronika məhsullarını isə 36 aya qədər hissə-hissə ödəməklə əldə edə bilərsiniz. Digər bir sponsorumuz, xüsusi sponsorumuz nömrə 1 laboratoriyadır. Yeni fəaliyyətə başlayıb nömrə 1 laboratoriya dünya standartlarına cavab verən müasir aparatlarla istənilən düzgün analiz nəticələri ilə xidmətinizdədir. Qeyd edim ki, artıq Azərbaycanda bir ilkə imza ataraq endirimli laboratoriya xidmətlərini həyata keçirir nömrə 1. Laborator xidmətlərin endirimli olmasında əsas məqsəd hər bir vətəndaşın müalicə məqsədi ilə yaxud profilaktik məqsədlə laboratoriya xidmətlərindən rahatlıqla istifadə edə bilməsidir və qeyd edir ki, düzgün analizlərin nəticəsini nömrə 1 laboratoriyadan əldə edə bilərsiniz. Ünvanı xatırladıram, Yasamal rayonu Həsənbəy Zərdabi 87A Yasamal Sosial Müdafiə Fondunun qarşısında yerləşir. Əlaqə nömrəsini xatırladıram, 012 433 1111 055 770 1-0-0-0-1. Digər bir sponsorumuz Merinos Mebeldir. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəsti üçün bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəsti alana qonaq dəsti hədiyə edilir. İstədiyiniz yataq dəstləri ilə birgə hədiyə edilən qonaq dəstləri arasından seçim etmək imkanı yaradır. 1+1 kampaniyasına indi yeni sezon mebellər də daxildir. Qeyd edeyim ki, Merinos Mebel Babək prospekti 64 Xırdalan şəhəri Riyad Ticarət Mərkəzində yerləşir. Səhər saat 10-dan düz axşam saat 8-ə qədər müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Özü də buradadır. Qeyd edeyim ki, 20 il, 25 il, 17 ildən sonra minlərlə anaya övlad bəxş etdi təbii Allahın köməkliyi ilə. Əgər ginekoloji probleminiz varsa və sonsuzluqdan əziyyət çəkirsinizsə 050 455 82 82 nömrəli telefonla əlaqə saxlaya bilərsiniz. Narın Uşaq Psixologiya Mərkəzidir digər bir sponsorumuz. O zaman birazdan danışaq oradan, Şahin hazır olsun. Digər bir sponsorumuz bizim, deməli, Pak Xalça, yoxsa uzman roloqandroloq Bəxtiyar Hüseynovdur. Türkiyədə təhsil alıb, uzman doktor kimi geri dönübdür. Uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrək daşları xəstəliyin müalicəsi və endoskopik yolla lazerlə əməliyyatını kəsiksiz, qansız həyata keçirir Bəxtiyar Hüseynov. Və qeyd edim ki, sabah Bəxtiyar Hüseynov bizim studiyamızın qonağıdır. Uroloji, androloji problemi olan hər kəs gələ bilər studiyamıza. 055-694-4050 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Pak Xalça Təmizlik Şirkətidir. Qeyd edeyim ki, Pak Xalça Təmizlik Şirkəti artıq 15 ildir ki, fəaliyyət göstərir Bakı Sumqayıtda. Xalçalarınızı sadəcə 2 gün ərzində tam gigiyenik şəkildə təmizləyir. Divan kreslolarınız yerindəcə vakum aparatları ilə təmizlənir. Pərdə və günlüklər özəl yuma sistemi ilə yuyulur. Evinizdən, pəncərələrinizdən asılır. 012-555-4141 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Saro çaylarıdır. Dadı ilə, keyfiyyəti ilə Azərbaycanda nömrə bir çay. Şrilankada qablaşdırılan yeganə çay. Bəzi çaylardan fərqli olaraq suya atan kimi rəngi almır.
Çünki keyfiyyətdə təkdir və bütün marketlərdə var. Qiger bir sponsorumuz ağız-üç-çənə cərrahi implantoloq Sənan Xankişiyevdir. Ağız cərrahiyyəsi, diş implantasiyası, sifətin anadan gəlmə qüsurlarının aradan götürülməsi, dovşan dodaq və qurd ağızlıq, çənənin plastik cərrahiyyəsini, brekertlərlə çənənin və diş əyliklərinin aradan qaldırılmasını həyata keçirir və qeyd edeyim ki, Sənan Xankişiyevin çalışdığı mərkəzdə kariya implantlarına sadəcə 370 manat ödəyə bilərsiniz. Amerika implantlarına xüsusi endirim var, 650 manat və qeyd edeyim ki, Sənan Xankişiyev sabah studiyamızın qonağıdır. Digər bir sponsorumuz Seabreeze Anti-Aging mərkəzidir. Qeyd edeyim ki, xalq təbabəti ilə gözəlləşmə, o zəhərli toksinlərdən qanınızı təmizləyən yeganə mərkəzdir. Başqa ölkələrə detoks üçün müraciət edirdiniz. Yesintki, Kislavoski, Çexiya, yəni xarici ölkələrə, amma artıq getmirsiniz. Niyə? Çünki Seabreeze Anti-Aging mərkəzi Azərbaycanda yeganə mərkəzdir ki, orada detoks prosedurları var, vannalar var, hər növ bürünmələr var, zəli ilə müalicə var, spa prosedurları var ki, hər növ müalicə və Azərbaycanın nömrə bir masajçısı İradə xanım orada çalışır və təbii ki, nömrə bir dietoloqumuz Şafa Yadigarova biraz sonra onun o, belə deyək, nəticələrini göstərəcəyik. Ayaz Salayev də gedibdi. Buradan Ayaz Salayevi mən salamlayıram. Digər bir sponsorumuz Dulce Gotto tam təbii sarı kökdür. Amerikada istehsal olunur, Amerikadan gətirilir və qeyd edeyim ki, əziz tamaşaçılar bütün xəstəliklərin dərmanıdır. Dərman deməyəcəm, çünki bu heç bir kimyəvi qarışımı yoxdur. Səhər bir kapsul, axşam bir kapsul istifadə edə bilərsiniz. Narınc Uşaq Psixologiya Mərkəzi mənə deyirlər ki, bizim var bir nəfərimiz var, gəlsin studiyaya, öncəki halını öncə izləyək. Mən Abbasova Lalə, Abbasov Yaşarın valideyniyəm. Oğlum əvvəl heç hər sözüm belə deyə bilmirdi, öz adım danışa bilmirdi. Bura gələndən cümlələri qurur, nitqi yox idi, nitqi sıfır idi. Uşaqlarla ünsiyyət qura bilmirdi, indi isə uşaqlarla ünsiyyət qurur. Mən Xoşqədəm xanıma və Narınc xanıma öz təşəkkürümü bildirirəm. Balaca balamız da burada. Gəlin görün bura, gəlin görün bura. Ay Allah, buna qurban olaq biz. Xoş gördük, xoş gördük. Al mikrofonu görüm. Gözəl, sap-sarı, sap-sarıdır. Neçə müddətdir gedirdiniz Narınc xanımın yanına? 8 aydır. 8 aydır, amma heç bir deməli... Yox, heç nə demirdi. Nə ana, nə ata, heç nə. Valla, bravo deməli. İndi o... İndi sevinirsiniz, neçə yaşı var? İndi 4 yaşı olacaq. 4 yaşı olacaq. Heç nə demir. Siz nə olursunuz? Yoldaşımın xalası. Xalası yapmışım. Hə, valla, əhsən iş sizə. Yəni, xalalar bir-birlərindən bilmirəm. Belə sevinirlərsə, nə yaptı? Valla, bacımın nəvəsi. Necə bir-birinizə dəstək verirsiniz? Halal olsun sizə. Ay, ay, gözəl ana, gözün aydın olsun. Necə gülür, ay Allah, necə gülür. Çox sağ olun, xoş gedəm xanım. Çox sağ olunsun, Narınc xanım. Allah bacımın. Mən də çox təşəkkür edirəm və erkən olaraq müdaxilə çox önəmlidir ki, bizim balamız həqiqətən də danışa da bilmirdi, deyən əsəbləşirdi, agresiv olurdu, hətta özünü vururdu ətrafını, amma maşallah indi qəşən kişi balamdı, danışır, sevərək qəşən beşlər alacaq, biz də fəxr edəcək ki, bu uğurlarında kiçik də olsa payımız var sizin, mənim. Nə gözəl ki, belə gözəl balalara kömək edə bilirik. Mən təşəkkür edirəm Narınc Psixologiya Mərkəzin bütün peşəkar heyətinə, elə belə akademiya adlandırmıram ki, akademiyaya akademiya deyirlər də. Yaxşı, gedin, get gözəlim, get, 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 get. İndi xəttə kim var Şahin? Deməli, nadir kişinin qonşuları xəttə bağlı. Malik bəy? Malik bəy, xoş gördük sizi. Görə indi Tahir müəllim nə deyəcəkdi? Qonşudur, bəli, görüb də, yəni qonşudur bu hadisələri görür. Axı, nadir kişi, mən inanmıram ki, 71 yaşında kişi gəlib burada yalan danışsın. Gəlib məndən nəsə istəmir ki, deyir, sadəcə kömək eləyin, aydınlaşdıraq. Malik bəy, xoş gördük. Salam. Malik bəy, Malik bəy, siz izləyirsiniz yəqin bizi, görürsünüz buradakı müzakirələri də. Mənim üçün maraqlıdır, siz o hadisəni şahidi olmuşsunuz, amma mənə deyirlər reklam, reklamlara ayrılaq yaxşı. Reklamlardan sonra xəttə qalın, xahiş edirəm, reklamlar. İran vətəndaşı ilə evlənib övladlığa uşaq götürdülər. Şərt doğmaq deyil. Şərt o uşağı iyi ilə yaşamaqdır. İllər sonra ata uşağı qaçırdı. Sərhəddə saxlanıldı, pasportlarım alındı. Sən axtarıramın İranda axtarışı nə ilə nəticələnəcək? Zəng eləyir, qaçaq yoldan İrana keçirdəcəklər.
Az sonra sən axtarıram da. Telefon xəttindədir. Malik, sualımı davam etdirim. Deməli, bu hadisənin şahidi olmuşsan yoxsa yox? Bu hadisənin şahidi Xoşqədəm xanım. Belə olub ki, dəfələrlə bu adam mantuyu gətirib. Yəni, o, dəqiq onun şahidi belə olmuşam ki, o dəfələrlə gəlib, deyib ki, xət qırılır. Hətta elə vaxt olub ki, o mənim qonşumdur. Özdəki pis insan da deyil. Hər vaxt da bir yaxşı insan kimi, bir axsaqqal kimi yaxşı bir insandır. Sadəcə olaraq elə vaxt olub ki, o işıq idarəsinə atqaz gedib ki, işıq lazım deyil. Çünki qaranlıqda oturub bu adam. Qaranlıqda oturanda bu hadisələr baş vermir? Bu hadisələr baş verib ki, bu məcbur qalıb, deyib ki, mənim işıq xəttimi ayırın. Artıq ki, bezmişəm. Təzədən insan nə qədər qaranlıqda oturar? Əgər mümkün varsa, ona bir köməkli edin. Buyurun, buyurun, Tahir Bey. Əvvəla, indi şahid deyiriksə, bu heç bir şeyi şahidliyin eləmədi. Bu, kişinin dediyin dedi. Yəni, kişi bizə danışır da, ona nə ehtiyac var? Demir, yox, o deyir ki, kişi özü deyir ki, mən bezmişəm, dedin, işığı keçirdim, mən işıq lazım elə, deyil. Amma elə kimsə ona nail olmaq istəyir ki, o evdə qaranlıq olsun. Deyir, istədiyin yardı yetirdi pərverdigar. Elə o cin, üzr istəyirəm, cin, cin ona görə bu xəttləri doğruyurdu ki, bu kişi qaranlıqda qalsın. Bu kişi də özü tabi olub ona, gəlib deyir ki, kəsin işığımı, qoy mən qaranlıqda qalın. Cin də məqsədinə nail oldu ki, işıq qaranlıq. Nail mikrofon, bir də mikrofon verir. Bu cin kişi idi, qadını deyir, onu da görəmirsən. Özür istəyirəm, oyunu da gətirərdim. Alardın? Ha, onu da alardım. Elə ona görə gözü düşüb də saat cinin. Cinin sağa gözü düşüb, cin məcbur eləyir bunu alsın. Bir şey söyləyəcəm, Üç bəydən bir şey dəqiqləşdirmək istəyirəm. Bu 21-ci əsrdə yaşayırıq. Baxın, nə cin var, nə, amma insan cin donunda insanlar var. Şeytan donunda insanlar var. Amma sən dediyin o cin yoxdur. O qarib cinlər diyarında vardı, minirdilər, gedirdilər. Mən isə bu yer, üzr istəyirəm, üzr istəyirəm. Amma qulaq asaq saqqal. Başqa xəttə kim bağlanacaq, bağlayın Şahin. Amma sizin bu 3 ildə polisə müraciət etməməniz məni çox təəccübləndirir. Məni elə gəl, siz özünüz də nə isə bilirsiniz. Haa, demək, axıdə desəm, mən məsuliyyət daşıyıram. Mən sənaya qıdaram. Desəm, mən eləmişəm hamısını. Desəm, mən cazı çəkərəm. Mən cazı çəkərəm. Axıdə desəm, cazım, cin mən olaram. Hər şey ola bilər, hər şey ola bilər. O da ola bilər. Baxın, Xoşqədəm xanım, əslində Nadir əmi günahkardır. Və onun günahının nə olduğunu mən bildirim. Nadir əmi kimi çoxlu insanlar günahkardır. O ev Allah eləməmiş yansa, bizim büdcəyə ödədiyimiz vergidən məcbur eləcəklə onun üçün təzədən ev tikək biz. Çünki sığortalanmayıb ev. Ev sığortalansa, bu hadisələr baş versə, sığorta şirkəti məcbur olacaq ki, hüquq mühafizə orqanları ilə birlikdə orada monitoring keçirsinlər və bu hadisənin əsasını, çıxarsını ortaya qoysunlar. İndi bilirsiniz ki, yeni ildən başlayır bu evlərin icbari sığortasına. Məcburi sığortadan. Və sığorta olunmasa, o da cərmələnəcəksin. Haçan dövlət istəsən, mən sığorta da olaram. Nadir əmi sadəcə özü də öz işini çətinliyə salıb. Yəni, orada baxın, fikir verirsə, naqillərin özü çox açıq idi. Orada ay, o naqillər kimisə üstünə Aydın düşsə. Bey, bu gəlib kömək istəyir. Naqillər kimisə üstünə düşsə belə. Biz bunu günahkar çıxarırıq. Xayşirəm, mən buradan heç bir kömək uymadım. Lənkərandan Bakıya gələ bilir ki, mən sənaq darrama gəlsin televiziyaya, bir ictimailəşdirsin, ona kömək eləsinlər. Bəli, bu elə gəlir. Maraqlıdır ki, gedib polisə demir ki, mənim evimdə bu hadisə baş verir, bunu tutun. İndi biz onu yönləndiririk də, bu adam onu bilmir ki, deməli gəlibdir. Biz onu yönləndirməliyik də. Niyə getdir polisə? Polis! Polis böyüydü, ya icra başçısı, Lənkəranın icra başçısı böyüydü. Yox, xeyr. O səlahiyyəti var. Bu başqa-başqa səlahiyyətlərə sahibdir. Polis, oğurun işlə polis bax. Onu doğru deyir İkram müəllim ki, belə bir hadisə varsa, hüquq mühafizə orqanlarına müraciət etməsin. Özü müraciət eləmək... Üçəskoviyyə demişəm, Üçəskoviyyə dəfələrə demişəm. Yox, deyə bilərsiniz, müraciət... Üzr istəyirəm. Sahə müvəkkilinə siz deyə bilərsiniz. Amma rəsmi şəkildə müraciət etməlisiniz ki, hüquq mühafizə orqanları, polis buna baxsın. Amma sizi qınamıram. Çünki siz bunu bilsəniz, gedərdiniz ora. Siz icra hakimiyyətinə gedəndə sizə dedilərmi ki, gedib hüquq mühafizə orqanlarına müraciət etməlisiniz? Fövqəladə Hallar Nazirliyinə yazdım. Onlardan nümayəndə gəldi.
Onda hala mənim qazıma işıq, telefonuma toxunmamışdılar. Onda ancaq işıq masalacaq. Siz icazə verirsiniz mi? Var mı Şahin? Xəttə yenə şahitlərdən kimsə var? Bağlayın efirə. Polis bilir nədir? O bilir ki, polisə məlumdur ki, o evdə nə baş verir, ona görə getmir ora. Ama, biz deyirik, polisə get bu gedir, polis, biz deyirik. Deyirik get polisə, gedir icra hakimiyyətini. Baxın, biz deyirik, polisə get bu deyir, Fövqəladə Hallar Nazirliyinə getdim. Biz deyirik, polisə get deyir, bələdiyyə get. Biz deyirik, polisə get deyir, getdim icra hakimiyyətini. Nadir kömək eləyə bilərik. Biz kəndin bələdiyyə... Sədri ilə... Bələdiyyə sədrin bağlansın da bələdiyyə sədrin niyə bağlanmıyor? Yəni o da yönləndirə bilər nadir kişini polisə. Bir də işini çəksinlər, nəzarət eləsinlər, baxaq bu nə olur? Bundan şübhələnirsən mi? Uşaqdır, bəlkə bir şey başa düşmür, nəsə eləyir. Özüm görmüşəm bu hadisəni. İşıq yana bilər, bizim də evdə nəsə lampa sönə bilir, yana bilər, patlaya bilər. Yəni bu hadisələri bələdiyyə sədri icra nümayəndəsi görüb. Bəli, bilir. Xahiş edirəm, onların nömrələri tapılsın, onlar da dinləyəcək. Onları da dibə bir nəfər bağlanmaq istəyir. Kimdir? Yaxşı, bağlansın da Şahin, əgər istəyirsə, bağlansın. Necə nədə, ay Tahir müəllim? Mən qorxuram, cin bağlanı efirəyi. Axırı görəcək ki, biz burada çox danışırıq. Cin bağlanacaq, Allah evinizi tisinər çəkin mənə. Ayta xam, siz necə inanırsınız belə şeylərə? Yox, yox, mən heç inanmıram, ona görə də səsim çıxmır. Heç inanmıram, heç. Aytən xam, bəs sizcə oradakı kimdir, yəni... Valla onu deyə bilmərəm, amma məncə, yəni, nə oldu, bir dənə cin onlara gəldi, o boyda rayonda heç kimin evinə getmədi. İnanmırsınız? İnanmıram, heç inanmıram, yəni, ona görə də. Bizim gözəl... Cin məqsədindən dair olubdur ki, evdə qaranlıqdır, uca da kəsibdir da işıqları zadır ki, qaranlıqda otururam. Özü də istəmirdi. Özü də deyir ki, mən... Bezmişəm o işıqdan, qaranlıqda otururam da. Aydındır, aydındır. Gəlin, bircə dəqiqə xəttə bağlanmaq istəyən var. Amma görürsən də nə dərdlər var, ay xanım. Nə dərdlər var, sizin dərdləriniz daha, hansı dərd daha böyükdür? Amma bu biraz da psixolojik problemdir. Özünə qapanma, işıqdan qaçma, ətrafında olan əşyalarla danışma əslində məncə elə bir şeydir. İşıqla dalaşır. Tədavi alınsa məncə geriləyəcək. Soyuducunun motoruna qədər götürülür və ailəcə buna inanırlar. Təsəvvür edin. Telefon xəttinə bağlantı olana qədər Sahilə xanıma mikrofonu Səfayə xanıma mikrofonu verək. Mən istəyirəm. Xatırlatmamız varmı Şahin? Xatırlatmamız varmı? İzləyək. Mən öz qızım Mehrimahı axtarım. Əbdülhüseyn Nəşad Mehrimah Cəbrail qızı. Mənim yoldaşım İranlıdır. 2000-ci ildə bizim evliliyimiz olub. Çox mən əməliyyatlar keçirdim. Evladım məndən olmadı. Biz Azərbaycandan uşaq evladlığa götürdük. Məhkəmə tək ana hüququ ilə uşağı mənə verdi. Ata hüququ olmadan. Aha. Zaman gəldi, yoldaşım bizə qayıtdı, dedi ki, İrana toya getməliyik. Bu adam biz İrana getdik. Aha. Ondan sonra sənətlər, hər bir şey yoldaşım gizlətdi. Bu ərəfələrdə də mən məhkəmə qaldırmışdım, yola gedə bilmirdi. Çox gizli ortada şeylər çıxırdı. Belə bir məhkəmə prosesi gedə-gedə siz həyat yoldaşınızla İrana gedirsiniz. Bəli. Məhkəmə prosesi. Məhkəmədə başqa bir mənim adımı damğaladı, ləkələdi. Məhkəmə prosesi gedir. Sizə ləkələr vurulur və siz o kişiyə inanıb uşağı da götürüb İrana mı gedirsiniz? Məhkəmə prosesi barışıqla nöqtələndi. Kimin istəyi ilə? Yoldaşımın istəyi ilə mən artıq heç bir əl eləyə bilmədim. Pulu qazanan yoldaşımdır, mən evdar qadınam. Təklifi kim verirdi sizə ki, uşaq götürək? O mu, yoxsa siz mi? İlk evliliyimizin 3 ilində çox-çox üzr istəyirəm böylərimizdən. Mənə dediyi söz bu oldu ki, özgənin mən heç vaxt çörəyə vermərəm. Bir neçə ildən sonra isə özü evə gəldi ki, qadın var, hamilədir 5 ayında,
uşağına abort eləmək istəyir. Onu evladlığa götürək. Həmən uşağı mı götürdünüz evlatlığa? Bəli, həmən uşağı da götürdüm. Mən onda da belə şokdaydım ki, yəni bu heç kimin evladına çörək vermək istəməyən adam... O qadını tanıyırsınız? Gülnar xanımı, bəli, o tapmışdı. Özü tapmışdı o qadını. Mənim də işdən çıxma səbəb... Əminsinizmi ki, Gülnar xanımla onun heç bir münasibəti yoxdur? Elə mənim şübhələrim çox vaxtı buna getdi. Gülnar xanımın nömrəsi var mı sizdə? Xeyr, məndə nömrəsi yoxdur. Son dəfə mən onların evində olmuşam, atası rəhmətə getməmişdən qabaq. Yəni, ailəli yaxın idi səmdə? Yoldaşımın sayəsində yaxın olduq. Özü istədi getməyə, atası ölməmişdən qabaq. Yəni, uşaq Gülnar xanımgirlə də əlaqəsi var idi mi? Yəni, gəlib gedir... Yox, qızım doğulanda görməyib. Hakimin qərarı olub. Nə süt verilsin, nə doğulan qadın uşağın üzünü görsün. Şərt doğmaq deyil. Hər qadın doğa bilər. Amma onu mən xəstəxanadan alıb götürüm maşına oturanda. Xoş gələm xanım. Bircə bu barmağından üzünü sığalladım. Gözü yuxlu üzümə baxıb gülümsədi. O kiçik barmaqlarımla belə əlimi elə bərk-bərk sıxıb ağzına apardı. Bilirsiniz, hər gecə onu o xəyalı görmək nə qədər mənə çətindir. 4 il. İndi isə sən arvad almasan, arvadın hamilədir. Mənim zaksım olu ola. Səfayət xanım, sizə elə gəlmirim ki, o uşaq da o kişinindir. Onun olsaydı, təmiz test eləyərdi, bunu mənə dəqazat eləyərdi, bildirərdi. Yox, indi bu uşağı, bax, necə... Bu mənim versiyamdır, bəlkə də yanlış versiyadır bu. Mən də bu fikirdə çox olmuşam. Yəni, bu qadını sizlə o tanış eləyir. Qadın hamilə olur, uşağı alır, gətirir, sənə bu uşağı verir. Və sonra da məhkəmə olur, barışma ilə siz sonuçlanır və səni inandırıb özü ilə İrana aparır. İranda da sənətləri gizləyir, sonra da sənə deyir, istəyirsən, get. Mənə neçə illər bıraxmırdı, nə özümkilərlə danışam, nə Azərbaycanıma gəlim. Yəni, uşağı da saxladı da, düzdür. Neyse. Anam da zəng elədi. O kişinin adı nədir, İranlının şəkilləri var mı sizdə? Cəbrayıl, Əbdül. Səfayət hanım, siz hər şeyi doğru mu danışırsınız? Neçə ildir uşağını görmürsən? 2016-dan. Və uşaq Azərbaycan vətəndaşıdır? Bəli, uşaq Azərbaycan vətəndaşıdır. Yox, uşaq evlatlığa götürülüb deyə, yəqin ki, xarici vətəndaşlara uşaq vermək var, İkram mənim. Xeyr. Bəl. Var mı? Azərbaycanda... Yox, var da vəkillər danışır, burada 2 vəkil oturubdur da. Xarici vətəndaşı? Bəl. Ailə qadın komitəsi vasitəsilə verilir, onda öz şərtləri var. Növbəyə dururlar, yoxlanırlar. Amma uşağı evlatlığa götürən xanımdır, düzdür mü? Bəli. Sizin həyat yoldaşınız ver mənə sənətləri, sizin həyat yoldaşınız İran vətəndaşıdır, ver mənə. Deməli, Bakı Şəhər Azərbaycan Respublikası adından qətnamədir bu. Bakı Şəhər Suraxanı Rayon Məhkəməsi hakim Cəfərov Namiq Şamiloğlunun sədirliyi ilə qətnamə ərizə təmin edilir. Bəli, qətnamə evlatlığa götürmənin sirri qanunla mühafizə olunur. Qətnamə rəsmi qaydada verildikdən 1 ay müddətində... Qət etdi. Ərizə təmin edilsin. Aha, təmin edilsin. Samir. Gülnar qızının Bakı şəhərində doğduğu doğulması Suraxanı rayon qeydiyyat şöbəsi tərəfindən filan tarixli filan qeydiyyata alınmış uşaq Kazımova Mehriban intiqam qızı ərizəçi Əbdülhüseyn Səfalət Hacıbala qızının övladlığına verilsin. Bu qızın, xanımın. Nejat kimdir? Sənə. Sənə versin, sən. Bəli, sənə verilsin. Övladlığa götürmə vətəndaşlıq vəziyyəti haqları qeydiyyatında qeyd edilərkən, övladlığa götürən uşağın soyadı dəyişdiriləcək Əbdülhüseyn Nejat. Adı da dəyişdirilir, Mehrimat adı, Cəbrəyil, doğum tarixi olduğu kimi saxlayırıq, doğum yeri olduğu kimi saxlanılır, anası, gəldi bu... Atada Cəbrəyildir da. Bəli. Doğum kağızında da ata Cəbrəyildir, ha? Bəli, deyilib ki, ata adı... Yazılsın, çünki Saboşan elə bir bizə deyildi ki, məktəbə getməyi var. Cəbrayil, bu sənin İrandakı əri. Yəni, sən deyirdin ki, uşaq mənə övladlığa verilib, amma uşağın orada atası da müəyyən olunub, atası da kimdir? Deməli, bunun ikisi də məsuliyyət daşıyır, hə, İkram mənim? Nə məsuliyyəti var ki orada? Atada, anada da. Yox, nə məsuliyyət daşıyır ki? O, buna deyəndə ki, bu xanıma ki, filan yerdə uşaq var, mən... Bir tanışım vardı şəkili, o belə eləmişdir rəhmətli Neymət.
gəlib Dəhnə kəndində güya şirkidir, suvaqçıdır. Orada bir gəlinlə könüllü izdivac eləmişdi. Uşağı olandan sonra özünün yoldaşından uşağı yoxudur. Aha. Deyir ki, bəs... Belə gizli bir şey... Bəli, deyir ki, filan yerdə bir dənə uşaq görmüşəm. Amma özünündür. Özününküdür, gətirir. Ah, kişilər sizin. Deyir ki, kişilər. Yoldaşı deyir ki, animət. Deyir, hə, bu görəb böyüdükən sana oxşuyur. Hə, bu uşaq sənkidir. Deyir, hə, bilə arxayın, baxına, hə, bu mənimkidir də, hə, bu lələşir uşağıdır. İndi uşaq onunkudur. Və o da bilir ki, uşaq onundur. Götürüb uşağını da gedibdir və səlam, belə yəni, həll eləyib o məsələ. Yəni, heç bir qanunsuz. İndi sən həyat yoldaşın efirə bağlanmaq istəyir. Amma sən burada məndən gizlətdiklərim var. Bunları qoyuram, bu uşaq məsələsini qoyuram bu kənara. Nəyi gizlədirsən? Desin, nəyi gizlədirsən? Mən sizdən soruşuram, ondan soruşmuram. Siz nələri, hansı sirləri saxlayırsınız? Mənim xəbərim olmadan, Allah da apardı. Buradakı evi... Onları qoy kənara, o sir deyil. Onu dünən açıqladın, hamı da bildi. Ondan sonra bir dəfə sərhəddə maşımızı yoxlayıblar. Onu da qoy kənara. Nəyi? Ondan qabaqki məhkəməmiz... Sizin onunla münasibətlərinizi mənə danış ki, necə idi münasibətlər? Həqiqətən mi ər-arvat münasibətləri idi? Həkimin dediyinə görə ki, əgər sən doğrudan da bir ər kimi bu qadına baxsan, sənin arvadın çoxdan doğardı. Nə olardı? Sənin arvadın çoxdan doğardı. İranda dediyi həkimin İrandakı sözü. İrandakı həkim dedi. Bəli. Sizə ər kimi baxmırdı? Ər kimi yəni ki, bu... Həkimə getmirdi, səndən uşaq istəmirdi. O heç vaxt yoxlanmayıb. Axı, niyə sizdən uşaq istəməyib? Axı, sizdən rəsmi evlənibdi, nikaha giribdi. Niyə uşaq istəməyib? Niyə uşaq istəməyib? Mən zorla onu bezmişdim. Yatağımıza salam. Bizim o şeydə həmişə davalarımız olub. Nə ilə? İrandakı həkim də. Bəli. O istəməyib, bu istəyib. O istəməyib. Bəli. O istədiyinə də nail olub. Xoşqadın xanım düz deyir. Yəni... Gözləb. O uşağın bu xanımın yanında qalması ilə, saxlanması ilə məhkəmə qətnaməsində yoxdur ki, bu deyir, mənim yanımda qalmalıdır. Uşağın atası odur, anası da dəyişsizsiz. Uşaq atasının da yanında qala bilər, anasının da. Bir dəqiqə, bir dəqiqə. Bu kişi sənə hər hansı bir güc, təzik göstərirdi? Son zamanlarda olub belənçinə, az olub. Amma belə deyək, yaxşı münasibətlərimiz var idi. Amma siz mənim bildiyimə görə nəyisə gizlədirsiniz, yəni. Niyə üçün siz o uşağı istəyirsiniz? Niyə, anasıdır? Uşaq sizin deyil. Siz doğmamısınız uşağı. Oy, tabi İkram müəllim, bu olmadı. Bən niyə istəyirsiniz onu? İkram müəllim, doğmaq şərt deyil. Mən uşağı dünyaya gətirmək mi şərt, lütfən? Mən ona Allahın və dövlətin qarşısında deyirəm ki, yəni bu uşaq mənimdirsə, bu uşaq mənim yanımda olmalıdır, ailə böyüdündə. Niyə sizin yanınızda olmalıdır? Bayaq Tahir müəllim dedi. Yəni atası ilə gedib, niyə sizin... Atası ilə gedməyib, atası alladıb aparıb, ondan sonra məni sərhəddə yollayıb. Kişi İranda yaşayır, arvadının uşağını götürüb özü ilə aparıb İrana, sonra bunun başına danış da, səfal et. Mən sənin əvəzində danışmaq istəmirəm. Başına gələnləri danış, qızım. Niyə danışmırsan? Niyə hamı desin ki, sən uşaq atmışsan? Nələr... Mən uşaq atmamışam. Bu qadın, bu tək bu qadın deyil. Biz dünən də bu məsələyə toxunduq, mən xahiş edirəm. Xüsusi olaraq qonaqlarımızdan. Burada Aysun kimi atılan, övladlığa götürülən uşaqlar var. Burada analar var ki, övlad həsrəti ilə burada gözyaşları tökürlər. Övlad götürmək üçün növbələrə dayanan qadınlarımız var. Məsələn, biz fikir söyləyəndə diqqətli olaq, onların qəlbinə dəymiş oluruq. Məsələn, dünən bunu Əjdər müəllim də dedi və çox böyük narazılığa səbəb oldu ki, sən neynirsən o uşaq, o uşaq sənindir ki, apar qaytar. Elə analar var ki, uşaq dünyaya gətirə bilmir. Biz onları paramparça edirik. Bəni, yoxdur. Ümumiyyətlə, yoxdur uşağı. Olmuyor uşağı bunu. Heç o evlatlığa götürüb, bəli. Məni dəfələrlə. Bəni, siz uşağı niyə atmışsınız? 12 il mən malicədən sonra... Mən elə... Danış. Mən 12 il mən malicədən sonra İranda həkim mənim turbalıqlarıma mikrob saldı. Yenə malicələr elədim və bu mikrobu dəf eləyə bilmədik. Sonuncu əməliyyatın həkimi Tehrandakı qayıtı mənə bir kəlmə dedi ki, sən sağlam qadınsan, malicələrlə özüvü
bu cürünə bədbəxt elədin. İndi turbalıqların kəsilməsə, sən qan zəhərlənmə gedib həyatı itirə bilərsən. Bu da qaçırlar ora-bura hansı ölkələrə sağlamlıq üçün qaçırsınız. Bu da sizə cavab. Bu da sizə cavab, Ayten xanım. Amma bu əməliyyatla mənim yoldaşım söz verir. Neçə nəfər ananı neçə-neçə yerlərə gedib, gəzib, həkimlər yanına gedib, hətta birinin də Səhidənin, aşıq deyək, Səhidənin, üzr istəyirəm ifadəmə görə, artıq mən həm də doktor oldum. Deməli, onu analıqdan az qala məhrum etmişdilər. Onu geriyə Ayten Səfərova qaytardı və o uşaqları Ayten Səfərova Allahın köməkliyi ilə təbii ki. Ayten xanımın da mən bir şey demək istəyirəm. Doğrudan da uşağı qarnında böyütmək önəmli deyil. Baxın, heyvanlarımız bilə var, biz onları saxlayırıq, amma onları nə qədər sevirik. Biz onlardan ayrıla bilmirik, onlara bir şey olduğu zaman biz doğrudan da depressiyaya girib üzülürük. Yəni, onun baxdığı evladdır o. Məncə, əgər gəlibsə, burada axtarırsa, bir evladı böyütüb doğmaq deyil. Doğduqdan sonra xəstəxanalarda buraxıb qaçanlar var, kimsələr evinə buraxıb qaçanlar var, heç vicdani də sızlamır. Aysun, məsələn, Aysun, uşaq evinə atılıb. Biraz öncə sevinç, uşaq evinə atılıb. Sonuçta bağ nə zaman gəlişir? Ana bətnindəyikən deyil. Doğduqdan sonra, əmizdirdikdən sonra, o evlada sahib çıxdıqdan sonra. Mən belə düşünürəm. Ona görə də, mən indi bağlanacaq efirə, amma Ayten xanıma mən təşəkkür edəcəyəm. Çünki mövzu elə bir yerə gəldi ki, Ayten xanım, mən sizə təşəkkür etməliyəm. Çox sağ olun. Varmı, kim var burada? İzləyək. Yəqin ki, bizim tamaşaçılar xatırlayır, bir xanım var idi. Övlad həsrəti ilə necə göz yaşları tökmüşdü burada. Və neçə il idi Ayten xanım? Tam dəqiq indi hatırlamayacağım. Deyəsən, 20 ilə yaxın idi. Bir tam dəqiq soruş. Burada bir uşaq qucağımı alanda ürəyim titriyir. Gəl bura görüm, gəl. Sonra. Gəl, gəl, gəl. 15 ildən sonra, 15 il əzab, əziyyət, göz yaşları, gəzmədiyin həkimlər qalmadı. Çox yerlərə getmişdim. Heç nə olmadı. Yəni, Ayten xanımın sayəsində bu gəldi da dünyaya. Yəni. Bu uşaqların atananalara nə deyirsən? Çox pis. Nə qədər əziyyət çəkdin. Çox, yaxşı, bu övladlığa heç nə vaxtsa istədin mi ki, uşaq götürəsən? Yox. Niyə? İstədim, özümün olsun. Bəs övladlığa... İstəyərdim, amma yəni razılaşdım. Övladlığa uşaq götürən analar necə, onlara necə baxırsın? Çox gözəl, çox gözəl. Başqasının övladına analıq etmək, sevgi vermək, nə qədər böyük yürəyə sahib olmaq yaxşı, deməkdir? Yaxşı, çox gözəl qarşılayıram. Nə qoydun adını? Hələ adını qoymamışıq. Neçə gündür? 15 günlüydü. 15 gün. Mən olsam da həmən günə adını qoyardım. Hələ düzəlməyib, daha elə bir kağız var. Yaxşı, nəsə fikirləşmisiniz ad? Adı fikirləşmişik. Rəhimə. Rəhimə.
Adı ilə böyüsün. Çox sağ olun. Adı ilə böyüsün. Var eləsin sizləri. Allah sizin bu 15 ildəki əzablarınızı, göz yaşlarınızı, sevinç göz yaşlarına çevirsin. Sizin balanıza baxıb qürur hissi keçirəsiniz. Layiqli övlad olsun sizə də, vətənə də, bizə də. Çox sağ olun, amin. Allah sizinkilər sağlasın hamınızı. Hamı arzulayanlara qismət olsun. Burada uşaq üçün gələnlər var mı? Arzulayanların hamısına qismət olsun. Ay Allah, hər dəfə o anaları görəndə ürəyim ağrıyır, ay Allah. Ay Aytan xanım, hər dəfə o qadını görürəm mən burada. Nə olar, onu götürün də. Onu götürmüşük, Xoşqədəm xanım, nədənsə gəlib özü çıxmır. Sizi çox istəyir burada oturur. Niyə gitmirsən? Gedəcək. O Şafa xanım... Şafa xanım, mən doktor deyiləm, amma o xanımı zəiflədib, bəli, arıqladıb, sonra göndərmək lazımdır. Bəli, bəli. Kilo verməlidir, ondan sonra hamilə qala bilər. Bu boyda, bu boyda çəkinlə uşaq olmaz. Çünki bizə də çox çətindir, doğru. Xoşqədəm xanım, mən ona yardımcı olaram, götürərəm onu. Günü sabahdan yaxınlaşdı, mən ona köməkli edərəm. Yaxşı, balamı yola salın. Uy, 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 sənə qurban olalım. Zülfü yatar, qəzibini bilinək bunların. Allahım, sənə şükür, ya Rəbbim. Bütün övlad həsrətində olanlara, amma layiq analara, layiq olanlara, ya Rəbbim, övlad nəsib eylə. Əli, ayağı düz, əməli salih övlad. Ehtiyatlı gel. Sağ salamat. Sağ olun, çox sağ olun. Gülə gülə böyüt. Görsən, belə bir doktor var mı? Ay, əstəğfirullah. Belə bir doktor var mı? Yox. Sağ salam. Belə bir doktor var mı? Yaxşı, di get. Get. Sağ ol. Gəl buraya. Özünü mü düşündün? Dedim mən balaca olanda məni belə mi atıblar, hə? Hə? Mənim ürəyim. Neçə gündür də məktubunu özündə saxlayır ki, Xoşqədəm xanım oxuyacaq. Söz verirəm, oxuyacam o məktubu. Otur. Xəttədir mi? Xəttədir mi? Bəli, bəli. Aytan xanım. Həydi, bağlayaq efirə. Valla, elə yeri gəlmişkən, mən sizə də təşəkkür edirəm, Şafa xanım. Və xahiş edirəm, o xanımı götürün onu arıqlamaya. Kömək eləyəcəm və inşallah Aytan xanımı kömək eləyəm. Neçə aydan sonra mən onu Aytan xanımı yanına göndərəcəm? 3 ay mənə yetər ki, onu ideal çəkiyə çəkdirək. 3 aya arıqlayacaqsan, sonra da Aytan Səfərovanın yanına gedirək. İnşallah. Aytan xanım, xahiş edirəm, kömək eləyəm. Mən biləm, bu çox çətin prosedurlar. Valla, əlimdən gələni eləyirəm. Yəni, burdan aldıqlarımız gəlirlər, başvururlar. İnanın ki, heç mən onu normal bizə gələn xəstələrdən ayırmıram. Kim kimdə heç bilmirəm onu, ona görə də. Yəni, bizim hədəfimiz onları hamilə bıraxmaqdır. Bu gördüyünüz xəstə də sizdən bizə başvuran xəstələrdəndir. Mən inanıram. İnanıram ki, deməli, Şafa xanım da yardım edəcəkdir. Yeri gəlmişkən sizə Ayaz Salayev üçün də təşəkkür edirəm. Bizim, sağ olun, təşəkkür edirəm sizə. Ayaz bəy üçün də sizə təşəkkür edirəm. O görüntüləri də hətta izləyə bilərəm. Cəbrail bəy, üzr istəyirəm, xəttə gözlüyün, xahiş edirəm. Ayaz müəllim bizə müraciət etdi və doğrudan çox gözəl nəticə aldı. Sibir zəntiyə üçün sağlamlıq mərkəzinə gəldim.
detoks terapiyadan geçtim, kapilar terapiyadan geçtim, masaj edildiler, diyetolog məsləhətindən geçtim, yeni təhriz aldım və elə bil ki, yenidən doğuldum. 3 kilo ağırlayıb, Ayhan Salayevdə 8 kilo ağırlayıb. Bir şey də çatdım ki, onun bir çox problemləri var idi. Həmi durumunda, həmi əhval-ruhiyyəsində, həmi təzyiqi var idi. Və doğrudan da o gün gələndə, hətta duranla da biz onunla görüşdük. Çox özünü məmun hiss edir, çox razıdır. Və biz, mən ona necə söz vermişəm ki, 60 yaşına ona sürpriz eləyəcəm və ideal şəkil çatdıracaq, onu da edəcək. Əzizim, Şafa xanım, Ayaz Salayev hara gedibdir? Sibris Anti-Aging mərkəzinə gedib və Azərbaycanda Sibris Anti-Aging mərkəzi yeganə bir mərkəzdir ki, detoks prosedurları oradadır. İnsanın əhval ruhiyyəsi birinci detokslardandır. Bunu mən açıq sizə deyirəm. Mən çünki özüm sentyabr ayında çox pis vəziyyətdə idim. Məni həyata qaytaran həqiqətən də yəni Sibris Anti-Aging mərkəzi oldu. Ona görə Sibris Anti-Aging mərkəzinin peşəkar doktorları İlahə xanım, Dinara xanıma, hər kəsə, qızlar sizə çox təşəkkür edirəm və fəxr edirəm ki, Azərbaycanda belə mərkəzlər var. Və təbii ki, sizə hamını arıqladıb qup-quru eləyər Şafa xanım. Məsələyə çox etirazımı bildirirəm. Şafa xanım düz eləmir Ayaz Salayevi arıqlatmaqda. Niyə? Çünki o Ayaz Salayev olmayacaq ağımda. Biz onu heylə görmüşük daha. Biz Ayaz Salayevi... Mən ona da eşidirsə məni ki, arıqlayıb eləməsin. Biz onu elə çox istəyirik. Arıqlasa o bizim üçün ayaq salayıqdır. Biz hamımız onu elə hər işə biraz toplu görürüz. Önəmli deyil. Bəs onun sağlıqlığı, onun psixoloji durumu, onun o depresiyadan çıxmağı əsas odur ki, insanlar doğrudan da o artıq kilolarla o qədər doğru depresiyalarda, həyata ətrafla incikli olurlar, hər şeydən küsürlər. Ona görə mütləq mən hər kəsə məsləhət görürəm. İdeal şəkildə olsa sağlam həyat məsləhət görürəm. Şam məlim, Ayaz Salayev bu yaşında belə cavan oğlan olmalıdır, 20 yaşında, vəssalam. Yox, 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 xahiş edirəm, qoyun arıqlasın, reklamları çıxar. Aysunu övladlığa götürən ana niyə ondan imtina eləyir? İmtina edirsiniz indi yəni? Bəli, mən də yetim. İmtina edirsənsə, bir gün uşağın haqqı var isən. Balaca qızcığazın etirafları. İnanmırdım, elə bilirdim ki, yalan söyləyirlər. İran vətəndaşı ilə evlənib övladlığa uşaq götürdülər. Şərt doğmaq deyil, şərt o uşağı iyi ilə yaşamaqdır. İllər sonra ata uşağı qaçırdı. Sərhəddə saxlanıldı, pasportlarım alındı. Sən axtarıramın İranda axtarışı nə ilə nəticələnəcək? Zəng eləyir, qaçaq yoldan İrana keçirdəcəklər. Sabah saat 15:55-də Sən axtarıramda. Təşəkkür edim sponsorlarımıza. Baş sponsorumuz Medeira Hospitaldır. Qeyd edeyim ki, Medeira Hospitalında neurocərrah professor doktor Erkan Kaptanoğulları və tibb elmləri doktoru neurocərrah Əli Osman Qədimbəyli birlikdə cərrahi əməliyyatlar həyata keçirirlər. 28-30 noyabr tarixində professor doktor Erkan Kaptanoğulları, deməli, skalyoz və bütün onurğa problemi olan xəstələrin qəbulunu həyata keçirəcəkdir. Digər bizim sponsorumuz Texnomart-dır. Qeyd edeyim ki, Texnomart artıq Azərbaycanın bütün bölgələrindədir. Bütün dünya brendlərini məhz Texnomart-dan ala bilərsiniz. Telefon, televizor, elektronika məhsulları, məişət avadanlıqlarını, nəqd və kreditlər. Digər bir sponsorumuz nömrə 1 laboratoriyadır. Yeni fəaliyyətə başlayıb və qeyd edeyim ki, nömrə 1 laboratoriya Azərbaycanda bir ilkə imza ataraq endirimli laboratoriya xidmətləri xalqa həyata keçirir, xalqa xidmət göstərir. Düzgün analiz nəticə deməli, məhz bu laboratoriyadan əldə edə bilərsiniz. Qeyd edeyim ki, Yasamal rayonu Həsən bəy Zərdabi 87-də, yəni Yasamal Sosial Müdafiə Fondunun qarşısında yerləşir nömrə 1 laboratoriya 055-771-0001 əlaqə nömrəsidir. Melnus Meybelə təşəkkür edəcəm. İndi yataq, qonaq və divan dəsüçü bir arada cəmi 3950 manata məhz Melnus Meybeldən əldə edə bilərsiniz yataq dəstləri ilə birgə, həm də qonaq dəstlərini əldə edəcəksiniz. 1+1 kampaniyasına yeni sezon mebellər də daxildir. Deməli, mənim
Narınçap Psixologiya Mərkəzidir. Biraz öncə izlədiniz, kəkələmə, yaddaşında, nitqində problemi olanlar müraciət edə bilər. Sonsuzluqdan əziyyət çəkənlər, ginekoloji problemi olanlar 050-455-82-82 Aytən Səfərovaya müraciət edə bilərlər. Sabah qeyd edeyim ki, uzman uroloq-androloq Bəxtiyar Hüseynov studiyamızda olacaqdır. Uroloji-androloji problemi olan hər kəs müraciət edə bilər. 055-694-4050 əlaqə nömrəsidir. Saro çaylarıdır digər bir sponsorumuz. Azərbaycanda keyfiyyətdə tək çay olan, Şri Lankada qablaşdırılan Saro çayları bütün marketlərdə var. Pak Xalça Təmizlik şirkətidir. Digər sponsorumuz 15 ildir ki, Bakı və Sumqayıtda fəaliyyət göstərir. Xalçalarınızı sadəcə 2 gün ərzində gigiyenik şəkildə yuyur. Divan kreslolarınız yerindəcə vakum aparatları ilə təmizlənir. Pərdə və günlükləriniz özəl yuma sistemi ilə yuyulur. 012-555-4141 əlaqə nömrəsidir. Digər bir sponsorumuz ağız üçənə cərrah implantolog Sənan Xankişiyevdir. Ağız cərrahiyyəsi, diş implantasiyası sifətin anadan gəlmə qüsurlarının aradan götürülməsini həyata keçir və sabah Sənan Xankişiyev studiyamızın qonağı dəyərli tamaşaçılar. Sibris Anti-Aging mərkəzidir. Digər bir sponsorumuz, qeyd edeyim ki, xalq təbabəti ilə estetik plastik o əməliyyatlara getməyin. Gözəlləşmə, detoks prosedurları, arıqlanma. Azərbaycanın nömrə bir dietoloqu Şəfa Yadigarov orada çalışır. 051-819-99-99 əlaqə nömrəsidir. Dolce Gold'a təşəkkür edirəm. Tam təbii sarı köktürə. Tamaşaçılar Amerikada istehsal olunur, Amerikadan gətirilir. Və təbii ki, mənim böyük bir təşəkkürüm Cahid Şahbazovadır. Azərbaycanın nömrə bir doktoru Cahid Şahbazov. Mirvari suyu varsa, gözünüzdə katarakta varsa, eynəklərdən xilas olmaq istəyirsinizsə, gedə biləcəyiniz tək və yeganə ünvan Cahid Şahbazovun mərkəzidir. Və qeyd edeyim ki, hər zaman xeyirxahlığı ilə də seçilir. Bərdədə 5 uşaqlı ailənin evinin təmirində mənimlə birlikdə Bərdəyə gedəcək Cahid Şahbazov. Buradan salamlayıram. Və bu günləri mən Asqar Otelə təşəkkür edəcəyəm. Yeri gəlmişkən mən London Shoppers'a təşəkkür edirəm geyimimə görə. Asqar Oteldə də Vəli müəllim mənim üçün bir təbrik göndərib. Deyir ki, Zeynalov Müslüm Abbasoğlu Şəmkir rayonu Çıraqlı qəsəbəsində yaşayan 72 yaşlı, bu nədir, mən bilmirəm. Təbrik edirik Ələsgər Zeynalovu və Asqar Otelinin rəhbərliyi və bütün iş kollektivi. Deməli, mən düzünü sözün açığı bilmədim, söhbət kimdən gedir. Şahin, bunu mənim qulağıma öyrəndi. Mən görüm ki, kimi təbrik edəcəm, çünki yazıdan anlamadım nədir bu. Çünki Vəli müəllim məndən xahiş edir və bugün bizim böyük sənətkarımız rəmişimizin 75 illiyidir. Buradan ona can sağlığı arzulayıram, öpürəm, bağrıma basıram və Ağsaqqal, mən sizə kömək eləyəcəm. Sizin adınızdan polisə də müraciət eləyəcəyik. Özümüz də həftə sonu mən bizim dəyərli psixologumuz Elnur Rüstəmova da müraciət edəcəm. Bizim əməkdaşlarımız onunla birlikdə gələcəklər sizə. Amma bir nəfər xəttdə var, Şahin. Kim idi? Rafael kişi, xoş gördük sizi. Nə ilə bağlı zəng eləmişsiniz? Axşamınız xeyir, mənim bacım. Axşamınız xeyir. Bu dayı ilə bağlı zəng eləmişsiniz. Nədir, nə deyəcək? Yox, mən o dayını gördüm orada bir anlıq. Mənim özümün də ürəyim ağrıdı. 2018-ci ilin 7-ci ayında oğluma toy elədim. 8-ci ayın 25-i gəlin dedi ki, həyətdə 3 dənə cin var. Aha. Bəli, mən də neçə vaxtı sizə düşə bilmirəm. 2 ildir ki, onun arxasında sürürürəm. Qızım, onu gətirə bilmirəm. Mən də o kişini gördüm, böyük ürək ağrısı keçirdirəm, valla. Yəni, deyirsiniz ki, bu kişi dedikləri doğrudur. Valla, indi o dediyinə baxıram ki, deyirəm, bəlkə bu gəlin də elə düz deyil, doğru deyil, yalan deyil, bilmirəm. Elə ona görə sizə müraciət elədim ki, bax, mənim də ona görə sizə müraciət eləmişəm ki, anası dedi ki, məncə siz də bir polisə müraciət eləyin öncə. Eləmişəm, sən bir gör nə deyirəm, mən eləmişəm, mən özüm dövlətim mənim. Ona ətraflı elədim də. Gətirdim də qapıya. Nə oldu, sonu nə oldu? Bu nədir? Polisin izahatını da aldırdım. Məhkəmədə məhkəmə. Bəs kim idi? O kim idi? O izahatını aldırdım. Ay qardaş, izahatını aldırdığın kim idi? Gəlinimdir, dedim, anasıdır. Dedim, gəlin görsədim onun birin mənə.
Yaxşı, mən bu məsələni də araşdıracağım. Siz nömrəniz burada da araşdıracağım. Amma indi əsas bu atadır. Çünki o əgər durub, gəlib, inanıbsa, mən xahiş edirəm. Biraz ola bilər orada bir psixoloji problemi olan da ola bilər. Ola bilər, məsələn, həqiqətən də kimsə məqsədli şəkildə də edə bilər. Bütün bunlar ola bilər, ata, Nadir dayı. Mən düşünürəm ki, biz bunu bir öncə, mən psixoloqumuzu da göndərim, Elnur Rüstəmovu, o da gəlsin. Sonra da bir vəkillərimizdən rica edəcəm, hüquq mühafizə orqanlarına müraciət edək. Öncə araşdıraq, ondan da tamaşaçılara da məlumat verək. Razısan? Çox sağ ol, mənim balam. Allah səni, o əkiz balalarını saxlasın. Onların xeyrin sənə versin. Çox sağ ol. Mənə bu köməli. Sağ ol. Allah hamınıza razı olsun. Çox sağ ol. Əyləşin, əyləşin. Yaxşı, göndərəcəm. Hə, indi keçək bizim digər. Mən istəyirəm, qoy yox, Vəli müəllimin təbrikini eləməsəm, Aydın xan. Mənə bu kişi çox kömək edir. Deyəsən, Zeynalov Müslim Abbas oğlunu təbrik edirik. Yubileydir, 70 illik yubileydir. Deməli, Ələsgər Zeynalov və Askar Otelin rəhbərliyi, bütün işçi kollektivi təbrik edir. Zeynalov Müslim Abbas oğlunu biz də təbrik edirik. Oxuya bildim axır ki. Və keçək indi İranla bağlantıdır. İranla bağlantıdır. Deyirsiniz ki, sübut eləyəcəksən də. Hə, sübut eləyəcək. Bağlandı mı? İran polis idarəsi, bilirsiniz ki, çox mürəkkəb bir yerdir orada. Çox Azərbaycanın dövlətçiliyi üçün də, cinayətkarlığı azaldılması üçün də çox böyük işlər görür. Mən sizdən xahiş edirəm, onlar məni tanıyırlar, bir Aydın xan olaraq gedirəm, görüşürəm ictimaiyyətin nümayəndəsi olaraq. Gedin, müraciət eləyin, Xoşqədəm xanımın dediyi də biz də kömək eləyərik, bir yerdə sizə onlar kömək edərlər. Kömək eləyəcək, Pənah müəllimi bəlkə, Şahin, əgər biz bağlaya bilmiriksə, bir saniyə, biz bunu bağladıq bu məsələni, artıq bu məsələni, mövzu bağlandı, mənə indicə məlumat verirlər Xətai rayon icra hakimiyyətindən, bağlanmaq istəyir Pənah müəllim, amma İranla da bağlantımız var. Cəbrail bəy, alo. Alo. Xoş gördük sizi. Xoş gördük, Xoşqədəm xanım. Bilirəm ki, bütün İranda Azərbaycanlılar məni izləyir. Bunu bilirəm, hamınızı salamlayıram. Bütün İranda bizi izləyən Azərbaycanlılarımızı bağrıma basıb öpürəm. Bu belə. Minnətdaram, siz çox gözəl insansınız, Xoşqədəm xanım. Çox sağ olun. Çox sağ olun. Amma yəqin ki, həyat yoldaşımızı da izlədiniz. İzlədim, bəli. Dedikləri həqiqətdirmi? Heç onun, istəsiz ki, onun biləsiniz ki, nəyi həqiqətdir, Xoşqədəm xanım. Sabah davam edəcəyik, çünki bizim efir vaxtımız bitir. Görüşmək ümidi ilə Allaha əmanət olun. Sabah. Sən axtarramı izləyə bilməmisiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat Sən axtarramı izləyəcəksiniz.